Hoş geldiniz. Kimyacı müəllim. Kimyacı müəllim kimyagərlik eləyir. Fala baxır, cadu yazır, əməl eləyir, pul yığır. Ehtiyacı olan, belə deyək də, problemli, həqiqətən də belə aciz durumda qalan insanların durumundan istifadə eləyir. Kimya dərsini daha yaxşı öyrəndiyinə görə, kimyagərlik eləmək bacarığı olduğuna görə hal-hazırda bu kimyagər müəllim Goranboyda özdə. Bakıda da fəaliyyət göstərir, orada da fəaliyyət göstərir və onun bir qurbanı birazdan studiyamızda olacaq. Bugünə qədər deməli nə edir? Gedir yanına, qızını aparır. Mən nəyə görə belə isteza ilə deyirəm bunu? Çünki biz nə qədər bu haqda danışırıq? 10 ildən çoxdur ki, bu haqda burdan informasiyaları veririk, insanları cahilliyə getməməyə, bu xurafata getməməyə çağırırıq. Xeyri yoxdur. Adamlar yenə də bu insanların qapısındadır. Baxın, bugün mən burdan elan edirəm ki, proqramın sonunda burdan bir baxıcı girəcək içəri ki, burada oturanların hamısını sağaldacaq. Düşünün, nə qədər insan inandı mənə? İnananlar var mı? Varsa əlinizi qaldırın. Utanmaq, çəkinmək lazım deyil ki burada. Var. Demək var. Onda siz gözləyin. Gözləyin, axırda gələcək o adam. Baxırıq, əlini qaldırdı, incimir. Əlini qaldırdı. Elə isə gözlüyün, ən axırda baxın, görün bu qapıdan kim gələcəkdir. Hamınızın dərdini sağaldacaq adam, gələn kimi. Bax, burada nə qədər adam əyləşib, hərən bir dərdi var da. Hamının dərdini sağaldacaq adam. Gözlüyün, axırda gələcək qapıdan içəri. Tamam mı? Xoş gəldiniz, ekspertlərimiz. Xoş gəldiniz. Martın ikisindən yoxa çıxan Muxtar. Müəmmalı gediş, şübhəli məqamlar, 5 gün sonra tapılan əşyalar, gəncin başına nə gəldi? Araşdırmalarımız davam edir. Gözünüz bizimlə səndə olsun. Evini cadı piti yıxdı, işi düyünə düşdü, qızının ailəsi dağıldı, kömək üçün mollaya getdi. Bu dəfə də başına iş gəldi, aldadıb pulunu aldılar. Molladan şikayət edən qadın üzünü bizimlə sənə tutdu. Birazdan. Birazdan. Diqqətiniz bu qapıda olsun. Valla, tam sən mi deyirəm, qapıda olsun. Diqqətiniz bu qapıda olsun da. Siz inanmırsınız da, Mirban xanım. Hə? Siz də. Qətiyə. Tamam, o zaman diqqətiniz bu qapıda olsun. Proqramın sonuna qədər izləsinlər tamaşaçılar. Qafqaz Müsəlmanları İdarəsinin Qazilər Şurasının üzvü Hacı Sədaq Hunzadə studiyamızdadır. Xoş gəldiniz. Şair Elşən Xəzər bizlə bərabərdir. Xoş gəldiniz. Dəyərli ustadımız, gitara ifaçısı Rəhman Məmmədov. Xoş gəldiniz. Hüquqşünasımız Mehriban Əhmədova. Xoş gəldiniz. Və Logos Psixoloji və İnkişaf Mərkəzinin Azadlıq Filialının psixoloqu Fidan Azərqızı studiyamızdadır. Xoş gəldiniz. Və mən bir şey söyləmək istəyirəm. Bir şey söyləyəcəm. Demək ki, dünəndən biz burada dünəndən itibarən müzakirələrini edirik. Natiq bəy studiyamızdadır. İtkin düşən Muxtardan söhbət gedir. Muxtarın axtarışları hüquq mühafizə orqanları tərəfindən davam edir. Muxtar axtarılır və Muxtarın eyni zamanda getməsi çox müəmmalıdır. Müəmmalıdır. Müəmmalar nədədir? Müəmmalar ondadır ki, Muxtar evdən ayın ikisində çıxır. Muxtar ayın evdən ikisində çıxmağına rəğmən günorta saatlarında işə gedəcəyini söylüyür. Baxmayaraq ki, o işi gecə növbəsində idi, gündüz növbəsinə keçmiş halında yoxa çıxır və ikisində yoxa çıxan Muxtarın geyimi, kecimi, üst paltarları, paltosu, daha sonra telefonu, daha sonra bəzi siqareti, bir gilə çəkilmiş siqareti və həmin siqaretin kötüyü də həmin o ərazidədir. 30 manat pulu ayaqqablarsız, yəni ondan altda geyimdən nə varsa onlar əynində olub, çox güman ki, bilmirəm nədir. Qarabağ kanalından tapılıb, kanalının kənarından 5 gün sonra. Yəni çox müəmmalıdır Muxtarın gedişi. 5 gün ərzində oradan keçib bu əşyaları görən mi yoxdur? 5 gün ərzində axtarışlar. Natiq bəy, mikrofonu alın, zəhmət olmasa. Mən Muxtarın anasını və atasını gözləyirdim studiyamızda.
çok güman ki sabah studiyamızda olacaklar. Bəli, bəli. Allah eləsin sabaha qədər bir xəbər çıxsın. Amma İnşallah. Çıxmazsa yenə də sabah studiyamızda gözləyirik. Çünki valideynin studiyamızda olması çox önəmlidir, deyil mi? Valideynlər olarsa biz məsələləri son aylar yaxud da ki son günlərdə olan bütün məsələləri onlardan daha dəqiq bilə bilərik. Onlarla aralarında mübahisə olubmu, şəxsi həyatı ilə bağlı məsələləri. Yəni ailəsi olsa daha yaxşı olar. Yəni çünki ailədən daha çox informasiya alır. Subaydı insan, hə, evli deyil, subaydı. Burada başqa məsələlər də ola bilər, ailəyə yönəlmiş. Məsələn, nə məsələlər ola bilər? Ola bilər bax, şəxsi həyatı ilə bağlı olan bir şey olsun, yolunda getməyən bir nüans olsun, onu belə deyim də bir göstəriş etmək üçün, bir cəzalandırmaq üçün bu metoda əlavə. Evdəkiləri. Evdəkiləri də ola bilər, şəxsi həyatında olan insanı da ola bilər. Ən azından intihar eləməyə cəhd edən insan üst geyimlərini, telefonun, siqaretin və s. ən azından fikirləşməzdi, deyilmi Zaur bəy? Məncə yəni, mən də dünəndən onu fikirləşirəm, Fidan xanım. Yəni, mənə elə gəlir ki, burada nəsə başqa bir müəmma var. Və 5 gün ərzində kənd yerində özünüz bilirsiniz ki, kəndin bütün sahələrində insanlar gəzir. Ən azı çobanlar gəzir, qoyun otaranlar var, heyvan malı otaranlar var. 5 gün müddətində, bəlkə də onun göz istədiyi nəticə olmayıb, 5 gün müddətində bir mesaj vermək istəyib. O da ola bilər. Yəni, çox qəribədir ki, mənə bilirsiniz nə qəribə gəldi. Bizim hüquqşünasımız, yəni bu məsələləri hüquqşünas kimi siz daha yaxşı bilirsiniz. Mənə bilirsiniz nə maraqlıdır. Niyə məhz həmin yerə qoyulub və bu insanlar niyə məhz 5 gündən sonra həmin yerə yönləniblər? Mən dünəndən o paltarı tapan adamı ona görə soruşuram ki, bu paltarı tapan adam kimdir? İlk görən adam kimdir? Niyə məhz həmin əraziyə getdilər bunlar? Məsələn, o paltarına acıq verməkdən ötürü başqa bir yerdə də buraxa bilərdi. Yəni, kənddə, evlərinin yanında. Yəni, öz bilirsiniz ki, kənd yerində intihar etmək üçün olan... Yox, kanalın ərazisi çox genişdir. 7 kilometr aralıda. 7 yani kilometrə yaxın məsafədə belə dedi sizin ümumiyyətlə intihar eləyən insan o düşünmür ki paltarını çıxartsın ya nə eləsin. İntihar eləyən insan biz bilirik ki nə var. Yo, siz anladınız mı mən nə demək istəyirəm? Yəni o insan ora niyə gedib? Yani, bəlkə o insanla. Yo, əvvəl bunu deyim ki, mənə belə gəlir ki, əgər burada ölüm işi yoxdursa, əgər burada indi biz yenə deyirəm, biz sadəcə olaraq fərziyyələrimizi deyirik. Biz nəyə görə bu axtarışı elan eləyirik? Ona görə ki, əgər sağdırsa, hardasa kimsə bu adamı görübsə bizlə əlaqə saxlasın. Biz hüquq-mühafizə orqanlarının işinə təkan olaraq bu işi görürük. Yəni istintaqın işinə, cinayət işinin işinə və axtarışın işinə mane olmaq istəmirik. Sadəcə olaraq bu axtarışda dəstək olmaq istəyirik. Bəli, mən də onu demək istəyirəm, düzdür. Mən də onu demək istəyirəm ki, əgər doğrudan da insan birinci onu demək istəyirəm, intihar eləyirsə, o niyə əynini soyunur, paltarlarını? O an o düşünmür. O affek halında olur. Biz bilirik ki, intihar eləyən insanlar, onlar affek halında olur. O psixoloq da bilir. O an o sən o insanı saxlasan, bəlkə bir saatdan sonra onu elə əgər kanal dibinə gedirsə ona biraz görə düşünülmüş bu, intihardır. Amma ən azından o addımı atanda hansısa bir improvizasiyadır bu intihar. Məsələn, biz intihar məsələsini qoyaq kənara. Biz bunu çox müzakirə elədik və düşünürəm ki, bunu bir kənara qoyub başqa bir şey müzakirə eləyək. Deyək ki, lap məsələn, sizə elə gəlmirmi ki, bu adam məs mən dünəndən ona görə deyirəm ki, o paltarı ilk görən adam, o istiqamətdə gedən ilk insanlar kimlərdilər? Niyə məs həmin istiqamətdə? Niyə məs birdən-birə ora ağıllarına gəldi ki, bəlkə gedək ora da baxaq? Yəni kanala əgər adam hardan düşübsə, kanalın yəni, içini axtarmaq lazımdır. Nəzərə alsaq ki, havalar da soyuqdur, ora çimmək üçün və s. kimsə getməyib. Yəqin ki, o adamların da xüsusi olaraq məlumatlanmaq lazımdır. Bəlkə də o adamların xəbəri də var. Mən öz fikirlərimdir. İntihardan ümumiyyətlə söhbət gedə bilər, onun fizyonomiyasından da, yəni şəkildə görsənilən zahiri görkəmindən də o işə, yəni cəhd eləyən adama oxşamır. Amma ikinci tərəfi odur ki, nəyə görə siz deyən sualın cavabı ola bilər ki, ola bilər ki, bunun daim orayla kontaktı var, orayla daha çox gedir deyə, əlaqəsi olub deyə, ailə üzvləri də bu libasları görən də insan ilk dəfə ondan soruşanda ki, harda qoyulub, o da deyib, filan yerdədir. Yəni burada ola bilər ki, bu hadisəni bilənlər var, üstün gizlədirlər. Bir müddətən, təqribən neçə vaxtı hadisə olub? Mart ayın ikisindən. Yəni martın yəhası böyük bir məsafə deyil əslində. Bu hələ inşallah ki burada inşallah ölüm hadisəsi olmaz. Bir tərziyə də ola bilər ki, o insanlar bilirlər. Harda da onun yerini də çox gözəl də bilirlər. Onlar bəlkə də özləri öz aralarında danışıblar ki, İlk öncə ailədə də əyərsiniz, amma siz bizə daha çox informasiya verə bilmirsiniz. Yəni, bilmirəm, nə dərəcədə qardaş-oğlu əmi münasibətiniz olubdur? Yəni, nətər olub münasibətləriniz?
Zahar bəy, mən Bakıda yaşayanam, yəni Bakıda olan adamam. Yəni belə tanıyıram da. Zahar bəy, ən azından valideynlərin gəlməyə daha yaxşı olardı. Bu məsələni ciddi sürətdə araşdırdılar. Təbii, sabah gələcək valideynlər, sabah gələcəklər. Bəs əslində valideyn bu gün gəlməli idi. Yəni bu gün burada olmadılar adamlar ki, biz bir müzakirə eləyək, bir soruşaq görək nə var, nə yox, nələr var. Burada heç bir informasiya ola bilməz əmidə. Sənədləri falan götürübmü özü ilə yoxsa? Zahar bəy, o dünənki zəhnə əlaqədar Bərdəyə yollamışdılar. Bir dəfə səhərsə getdilər. Axı Bərdəyə gedən, baxın, bu saat Sumqayıtdan da zəng gələ bilər, Bərdədən də zəng gələ bilər, Yevlaqdan da zəng gələ bilər. Bənzədən adamlar bu, yəni bu simada o qədər cavan oğlanlarımız var ki, bir-birinə oxşayan. Yəni ki, adam bunu oxşada da bilər. Dünən taksi şoförü deyir ki, sürücüsü deyir ki, mən deyir 10 il bundan qabaq gördüyüm adamın sifətini yadında saxlayıram. Deyirəm, əynində nə vardı? Deyir, nə bilim. Bəynində olduğunu yadında niyə saxlamamısan? Yaxşı, 10 il bundan qabaq sima yadında qaldı. Sadəcə bu məsələyə biraz etinasız yanaşmaları insanda biraz məyusluq. Mən də məyusluq doğurur və şübhə doğurur. Mən sakit. Bəli. Yəni Fidan xanım, həm məyusluq, həm məyusluq tam başqa. Amma bir şübhə doğurmaq məqamı da var ki, valideynlər çox rahatdılar, bu qədər rahatdılar. Yəni başa düşürəm, insan şok vəziyyətində ola bilər, insan bu hadisədən təsirlənə bilər. Amma bu əsas deyil ki, xüsusən o bilir ki, hər hansı bir nəticəyə gələ bilər, hər hansı bir oğlunun bir getdiyi istiqamətdə bir işıq əldə eləyə bilər. Ən azından durub gəlməli idilər. Zahar bəy, biz burada o ailənin nümayəndəsi sizsiz, deyiləmi? Yəni ata-anadan, yəni evdə atası, anası, qardaşı, bazı kimsə var da, informasiyanı ilk öncə onlardan alınmayana qədər biz elədiyimiz müzakirələr əsaslı olacaq ona görə insan ya təfridə həqiqəti bilmədiyi zaman zənnə, cümana düşür və o zaman da ifrat və təfridə varır. Həqiqətdən uzaqlaşır, yəqinliyi hasil olmur insanlarda. Yəni, ona görə ən azı ipucu olmaq üçün, ipucu əldə etmək üçün ilk öncə ailə üzvünün yaxınları, evdə biz ana ilə danışdıq. Təxminən ana ilə danışdıq. Ananı yenə qoşaq efirə zəhmət olmasa. Ana ilə efirə qoşulduq, danışdıq və ana ümumiyyətlə söyləyir ki, üzünü təraş elədi. Qırxdı, təmizlədi. Daha sonra günorta idi. Mən evə qayıtdım, müəllimədir. Mən müəllimdir. Mən qayıtdım evə. Evə qayıdanda gördüm ki, adam deməli ayaqqabısını falan tərtəmiz təmizlədi. Üst başını geyindi. Yəni Belə başa düşdüm ki, ana məhz oğlunun belə canfəşanlığını ilk dəfədir görür ki, bu belə canfəşanlıq eləyir də. Yəni ki, hətta belə bunu vurğulayaraq dedi, altını cızaraq söylədi ki, 23 yaşı var və altını cızaraq belə söylədi ki, hətta kənddə bərbərə getmişdi. Saçını, başını düzəltdirməyə yəni, getmişdi. Ola bilər ki, şəxsi olaraq hər hansı bir qız sevirmiş, ondan görüşə gedirmiş və istədiyi nəticəni ala bilməyib, ona bir dediyim kimi cəzalandırmaq üçün bu üsulu seçib. Yəni, 100 dənə versiyə gəlir adamın ağlını. Burada çox versiyalar gəlir, amma ən önəmli versiyalardan biri odur ki, nədənsə mən bu adamın ümumiyyətlə ölüm ehtimallarını hardasa ağlıma gətirə bilmirəm ki, məhz adam dünyasını dəyişmiş olsun. Ən az o versiya onun çünki xalası dedi ki, paltarı səliqə Gəli qatlayıb qoyublar çayın qırağında. Həmin o kənddə, həmin o məntəqədə bu qardaşdan başqa bir yoxa çıxan varmı? Yəni ondan başqa bir xanım mı, bir qadın mı deyək? Bəlkə ələlə çıxıb gediblər harasa. Yəni belə bir məlumat varmı? Məlumat bu qardaşda yoxdur. Bu sizdə yoxdur. Yəni ümumiyyətlə kənddədir, hardadır, o rayonun özündədir. Mən çox istəyərdim ki, həmin o kəndin adı nədir? Hacı Bədəlli kəndi. Hacı Bədəlli. Bax, mən istəyirdim Ağcabədinin kəndində. Mən istəyirdim Ağcabədinin Hacı Bədəlli kəndindən kənd sakinləri anonim qalacaqdı. Bizə bir informasiyalar verin. Ümumiyyətlə, bu oğlan haqqında. Məsələn, kim gəlirsə deyir ki, tərbiyəli, baş aşağı, belə üzü yola, heç kimdən işi olmayan, heç kimə, bütün mən hələ bir dəfə görməmişəm ki, bura itkinin axtaran gəlsin və gəlsin desin ki, dəcəli idi, vurub yıxan idi, təbii, içki aldatçısı idi, adam kəsən idi, bunu hərəkətlər edirdi. Yəni bir mənfi rəy özləri haqqında heç vaxt səsləndirməyiblər. Və altından sonra çıxır ki, sən demə doğrudan da belə imiş bu adam. Ümumiyyətlə, Zahar bəy, itki itirəndə, yəni hər zaman bilirsiniz ki, həmin insanın arxasıcan ancaq müsbət şeylər səsləndirir. Xüsusən də yaxınları emosional olaraq daha çox özlərini günahkar hiss etdikləri üçün onun bütün o mənfi olan situasiyaların görməzdən gəlirlər. Bir də onun psixoloji durumu yerində idimi? Onu da biz ancaq valideynlərindən... O idmanla falan məşğul olurdu bu oğlan. Xeyr. Zahar bəy, bir şey də deyim. Bir insanı həyat üzrə intihara tərəf gedirsə, Zahar bəy, bir adam intihara doğru ya ölüm təhlükəsi varsa,
o pesimist olur, o optimist olabilmez. Saçına baktı, ne bileyim libasına baktı, özüne baktı. Elbette. Elə biri bir şəhidliyə gedir deyə hazırlanır. Bu hafif vəziyyəsi olan insandır. Yəni söhbət ondan gedir ki, bir də illa da insan və küsür. Bak bir şey söyləyim, pendir sexində işləyir. Atena'da pendir sexində işləyir. Mən istəyərdim ki, o Atena şirkətinin məhz o idarə heyətindən də kimlərsə varsa bir əlaqə saxlasınlar, görək necə bir işçi olubdu, işinə necə yanaşır, məsuliyyətini olubdu. Subaydır, Subaydır. Psixoloji olaraq da bəylə əgər intihara cəhd edirlərsə, hər hansı bir mesaj ötürmək, yaxud da ki, özlərindən sonra nəyisə bir mesaj olaraq buraxmaq ehtimalı çox az olur. Yəni, onlar daha kəskin. Mən nədənsə, ağlıma belə gəlir. Onun telefonu necə, mobil telefonu nə telefonuydu? Yəni, sensorlu, böyük pul. Yəni, onun WhatsApp-da giriş-çıxış vaxtların ən azından... Masir telefonuydu, sensorlu telefon olur. Vaxtların və s. Düşünün, Martın 7-si. Qarabağ kanalının kənarı. Hani mən demirəm ki, hər küçədən keçən adam elə oğrudur, canidir, başkəsəndir, quldurdur, kimi zamanla gözlükəndir. Amma düşünün ki, kanalın qırağında, otun içərisində, görünən formada bir mobil telefon var, 30 manat pul var, qəşəng bir palto mobil var. Telefon, Və eyni zamanda bir siqaret qutusu var. Bunu kim götürməz ki oradan? Ümumiyyətlə, 5 gün qala yani, bilməz oradan. Yəni, ayın ikisindən... 5-inə qədər, 7-sinə qədər kim götürməz ki? Hə, ehtimal varsa ki, məhz bu hərəkəti ayın 7-sində eləyibdir, o başqa. Amma əminin dediyinə görə həmin paltar düşən ərazinin kənarı saralmışmış da, həmin o paltar olan ərazinin paltarın... Paltar qoyulan yer. Aha. Ot saralıb da, o qalıb üstünü örtüb deyə, havasılı şəraitinə görə... Zahir bəy, telefon işləyə vəziyyətdə olur, yoxsa? Yox, sönülü olubdur. Telefon sönülü olubdur. Yəni, ən azı, indi hal-hazırda hüquq-mühafizə orqanları araşdırmanı aparır. Telefonun nə zaman söndüyünü, necə söndüyünü, hansı şəraitdə, hansı ərazidə söndüyünü də... Məncə, ən doğru məlumatlar oradan çıxacaq. Çünki zəng etmə vaxtları, WhatsApp-da olma vaxtları və s. Kimdən əlaqəsi olub. Anası saat 12-nin yarısına qədər zəng edib telefonlarını açmayıb. Hətta deyir, WhatsApp-da səs göndərirdim, mesaj göndərirdim, hətta bu göy quş var ki, belə iki dənə quş əmələ gəlir WhatsApp-da geri çatanda. Bəli, oxundu. Yəni, hətta çatırdı, amma cavab vermirdi, söylüyor. Oxunurmuş. Oxunurmuş. Neçə gün müddətində? Axşam, həmin günün axşamına qədər. Yəni, ayın ikisi, axşam saat 12-yə qədər də elə söylədi. Əlbəl. Dedi, 12-nin yarısına qədər. Ondan sonra telefon söndü. Və o, bu telefona nə qədər zəng vururlar, zəng çatmır. Ümumiyyətlə, anası ilə münasibəti necə idi? Valideynlərinin münasibəti, bu çox... Ona görə də valideyn lazımdır. Hər halda indi onu biz öyrənməyə çalışacaq, bir daha telefon əlaqəsi saxlayacaq valideynlərlə. Doğuşda ölən... Nə söylürdünüz Tərənə? Aha, indi reklamlardan dərhal sonra suallarımızı verəcəyik. Doğuş zamanı dünyasını dəyişən xanımın qohumları hələ studiyamızdadırlar. Onlar birazdan danışacaqlar, çünki dünən məsələ yarımçıq qaldı və biz həkimlə danışdıq. Həkim isə başqa bir həkimin burada suçlu olduğunu söylədi. Və bilmirəm, indi yəqin ki, araşdırmalar gedir və bu məsələ də hüquqi hesabatını alacaq, hüquqi bir müstəvidə həll olunacaq. Amma yenə də valideynləri də biz dinləməyə hazırıq. Və birazdan bu qapıdan bir insan gələcək. Hamımızın dərdini sağaldan. Evini cadı piti yıxdı. İşi düyünə düşdü. Qızının ailəsi dağıldı. Kömək üçün mollaya getdi. Bu dəfə də başına iş gəldi. Aldadıb pulunu aldılar. Molladan şikayət edən qadın üzünü bizimlə sənə tutdu. Birazdan. Qadın doğuş zamanı öldü. Üç körpə anasız qaldı. Ailə bununla razılaşmır. Onlar həkimlə şikayətçidir. Nə baş verib? Birazdan. Uzaq Qırğızstandan bizimlə sənə gəldi. Dərdinin çarəsini axtardı. Bu da nəticə. 12 yaşlı İsmail əməliyyata qaldırıldı. Ortoped travmatoloq Vüsal Mahmudov canlı-canlı növbəti əməliyyatda. Birazdan. Mart ayın 2-sində, saat 3-ün yarısında, deməli, Bayramov Muxtar Namiqoğlu
evi iş adıyla tərk edir. Gün orta üçün yarısında? Bəli, bəli, gün orta üçün yarısında. İşi neçədə başlayır ki o üçün yarısında çıxır? O gecə növbəsində işlədiyinə görə adətən axşam üstü işə gedirmiş. Mart ayının 7-sində, yəni həftənin 6-cı günü həmin Qarabağ kanalının ətrafında muxtara aid olan o geyim əşyaları tapılmışdır. Paltar demək olar ki, qatdanlıq qoyulmuş formada oldu. Səliqəli. Yəni kimsə elə bir qat deyib qoyub. Bəli, bu adam ikisi tərk edib də evi. Ayın üçündə bizdə o dörd yol deyilən yerdə çayxana var. O çayxanada gəlib bu adam çay içir. Aha. Üz quruluşundan narazılıq edənlər, aşırı deformasiyaları olanlar, bunu dərd edənlər, depressiyaya düşənlər, sosiallaşa bilməyənlər, cəmiyyət içinə çıxmaqdan utananlar, gözünüz bizimlə səndə olsun, xəbərimiz var. Və biz davam edirik, hal-hazırda bir daha söyləyirəm. Biz bir neçə insanı təhvil verdik Prime Hospital'a. Növbəti qrupu gözləyirik, ona görə də şəkillərinizi qaynar xəttimizə atın, göndərin və ümumiyyətlə üz quruluşunda olan problemlər, göz qapağında olan sallanmalar və ümumiyyətlə bir çox deformasiyaları olan insanlar, üz quruluşundan bağlı komplekslər yaşayan insanlar mütləq əlaqə saxlasınlar. Hətta tək çənə deyil, eyni zamanda bir də görürsünüz, burun problemi olur və yaxud da göz sallanmaları olur, yəni ptozlar olur, gözün birinin qapağı aşağıda falan. Yəni bu kimi xəstələr də bizə müraciət eləsinlər Prime Hospitalımız və bir də eyni zamanda artıq çəkidən əziyyət çəkən insanlar. Biz sizə buradan elan eləyirik, bizim nömrələrimiz ekranlarınızdadır, bizimlə sənin Instagram səhifəsi ekranlarınızdadır və bu səhifələrə yaza bilərsiniz, yazın biz də sizi qəbul eləyəcəyik. Bu arada söyləyim ki, bu qızıl qabının içərisində olan qızılları bizə kim söyləsə, yəni ki, biz biləcəyik ki, o adamın özününküdür, şəxsidir və biz onu ona təhvil verəcəyik. Bu qızıl qabında olan deməli əşyalar avqust ayında Sumqayıtda, Scarlett studiyada, salonda Şölə xanımın masasında qalıbdır, unudulubdur və bax bunun sahibi kimdirsə xahiş edirəm bizdən əlaqə saxlasın və bizdədir əşyalarınız, buradadır hal-hazırda və sadəcə olaraq istəyirəm ki, içində olanları bizə söyləyəsiniz. Bu arada söyləyim ki, buyurun, buyurun Mirba xanım. Siz nə demək istəyirəm? Mən xahiş edərdim, müraciət edərdim bu valideynlərə, ümumiyyətlə qohumlara. Əgər siz bura gəlmişsinizsə, axtarış istəyirsiniz də bizim kömək olsun sizə. Mən xahiş edirəm, düzünü danışın. Hər şeyi düz deyin. Neyisə ört-basdır eləməklə biz burada heç nəyə gəlib, heç bir nəticəyə çıxa bilməyəcəyik. Mütləq və mütləq mən xahiş edirəm. Artıq siz bura çıxmışsınız, artıq müraciət eləmişsiniz, artıq tamaşaçılar görürlər. Ona görə müraciət edirəm. Düz danışın, olduğu kimi danışın ki, biz də hansısa bir nəticəyə gələ bilək. Heç nəyə örtüb bastırmayın, mən xahiş edirəm. Mütləqdir, valideynlərin bura gəlməsi mütləqdir. Ən gözəl informasiyaları onlar bilir. Niyə belə rahat ola bilirlər bunlar? Mən istəyərdim ki, hal-hazırda valideynlə əlaqə saxlayaq, telefon bağlantısı eləyək. Yəni, bir qohum əqrabalar evdə oturub söhbət eləyəndə, axşam-axşam hamı yığılır da bir evin içərisinə ki, orada biz müzakirə eləyək də, məsələn, nə oldu, necə oldu. Orada belə bir fikir səslənmir ki, bu filan kəsin qızını istəyirdi. Və yaxud da ki, deyirlər ki, bəşmənkəslə münasibəti olubdu. Deyirlər ki, belədir, deyirlər ki, belədir. Bu ifadələr səslənirdi mi evdə, yoxsa? Zahar müəllim, olub dasa ailəsi bilir də mən onun. Bəli də, mən deyirəm, bu qardaş heç nə bilir. Xayiş eləm, Rəhə xan qoşunda, Efra. Siz ya qorxursunuz nəyisə danışmağa, mən də belə gəlir. Yox, Zahar müəllim. Ya ehtiyat edirsiniz ki, birdən nəyisə deyərəm. Düzgün olmaz. Düzgün olmaz, elə bil ki, ailə dəyərlərimizə zidd olar. Yəni, bu saat ailə dəyərlərindən söhbət getmirək burada. Yəni, burada, bu saat burada itkin düşən, cavan, 23 yaşında bir oğlandan söhbət. Ailənin ən dəyərlisi Yəni, Fidan xanım, düşünürsünüz ki, olmasın. 23 yaşında bir gəncin bir emosional hərəkət olmasın. Əlbəttə, əgər mənim onun evdən çıxmaq tərzi və s. daha çox bu tərəfdə düşünməyimə əsas verir ki, orada məsələ sevgi münasibətidir, yaxud da ki, ailə ilə bağlı olan bir iki tərəf arasında qalan bir, belə deyim də, özün iki tərəf arasında qalmağıdır və bu bir cəza metodudur. Yəni, mənim düşüncəm budur. Yəni, bir də intihar edibsə, niyə etsin? Yəni, 23 yaşında bir oğlan, yaxşı, deyək ki, paltarını qatlayıb qoyub ora. Deyək ki, bizim ehtimallarımızı, bu birisi ehtimallarımızı qoyuruq bir kənara ki, bu adam harasa gedib, ya izi azdırmaqdan ötürü bu hərəkəti edib, hansısa bir qadın, hansısa bir kişi, bilmirəm, fərqi yoxdur. Yəni, bunları qoyuram bir kənara. Deyək ki, intihar etməyə qalxıbdır. Yəni, Zahar bəy, 23... Məsələn, nə üçün intihar edib bu adam?
Valideyn deyir ki, nədir? Evin neçənci bir uşağıdır, yoxsa? Yo, iki qardaşlar, biri Bakıda universitetdə. İki qardaşlar, biri universitetdə oxuyur, tək o evdə qalır anası ilə, atası ilə. Çalışır. Ana müəllim, evdə şərait, özü işləyir. Deyək ki, işsizlikdən, pulsuzluqdan, imkansızlıqdan nədənsə əziyyət çəkmir. Asfalt qapınızın ağzından keçir. Hər gün bu adam işə gedir, işdə işləyir. Fəhlədir, ustadır, bənnadır, hər nədir işləyir. Aylıq qazancı var. Və bu aylıq qazancı bu adama yetir və bu adamı narahat eləyən başqa nə ola bilər ki, psixoloji bu intihar eləsin? Ola bilər ki, Zahir bəy, psixoloji problemləri ola bilər. Onu da bizə ailə kömək eləyə bilər ki, biz onu araşdıraq, biz onun ətrafında danışaq. Yəni, deyək ki, yəni, məsələn, paltar oldadsa, bu demək ki, bu adam intihar eləyib də bunu çayın içində axtarır. Aha. Məsələn, fövqəladiyə bir işarə, büyük mühazə orqanlarına bir işarədir ki, bunu çayın içində axtarır. Zahir bəy, siz bayaqlar dediniz ki, bu çox böyük bir mövzudur. Yəni, əslində, intiharın mahiyyəti hansısa kökündə bilirsiniz, əslində təkcə intiharın səbəbləri təkcə psixoloji deyil. Bu günləri qısa demək istəyirəm. Bəziləri onun sosial, bəziləri psixoloji, hərəsi bir versiyalar deyirlər. Amma bu yaxınlarda dünyada intiharların səbəblərinin kökünü araşdırıblar. Məsələn, deyə bilərik, dünyanın ən məşhur, yəni belə deyək, ən belə yaxşı yaşayan yeri ilə müqayisə ediblər ən aşağı, məsələn, Somali ilə İsveçranı müqayisə ediblər. Burada olan insanların yaşayış minimum həddi, onlara nisbətən nə qədər fərqi var, bunlarda həyat tərzi necədir, orada səfalət, yəni fərqi götürüblər, baxıblar, görüblər ki, əslində insanların yaşayışının daha yaxşı olması etdə intiharın qabağını almaq deməkdir. Əlbəttə, burada emosional da çox olur. Yəni, üzr istəyirəm, müxtəlif səbəblər. Bir versiya da var ki, insan ən çox həddən artıq, yəni alimlər bunun üzərində dururlar. Psixoloji durumu var, banka borcu var, iqtisadi problem ola bilər, sosial problem ola bilər, öz yerində. Amma ən çox səbəblərdən biri insanların tənhalığıdır. Tənha qalan zaman insan paylaşa bilməyəndə, dərdləşə bilməyəndə burada da yenə valideynlər biri var bunda durur. Bəli, yox, mən söyləmək istəyirəm ki, valideynlər bilirsiniz belə əks çıxır, fikirlərin hamı təzad var ortada. Bəli. Təzad nədir? Zahir. Valideynlər söyləyirlər ki, çox sakit oğlandı, mədəni mərfətli oğlandı, qanacaqlıdır. Heç kimin baxanda işini, heç kimin. Məsələn, mən onun üzünə baxanda nədən sonra davakar bir uşaq kimi görürəm. Yəni dalaşqan bir oğlan təsiratı yaradır məndə. Mən ona görə bayaq soruşdum ki, idmanla mı məşğul olur? Yəni ya idmançı görkəmi olmalıdır, üz olaraq belə, ya da ki bir davakar belə bir görkəmi yəni, var. Sanki Zahir bəy onu qeyd etmək istəyir ki, sosial olaraq heç bir təhlükə görsənmir. Mənəvi olaraq da valideynlər bunu boynar ki, bu heç bir belə bir belə deyim də problemi yoxdur. Bəli, Rüqiyyə xanım telefon xəttindədir anası. Alo. Bəli, bəli, Zahir. Rüqiyyə xanım, bu gün sizi biz gözlədik. Bəs niyə gəlmədiniz siz, anam? Zahir müəllim, vallahi siz elə bilməyin ki, biz burada sərbəst dostmuşuq. Mən bütün günü bu yollarda qoxumlar, kəs zaması, hamısı kanalın üstündə axtarır onu. Onun paltar orada tapıldığına görə biz ancaq suları axtarırıq. Polis işçilər də bizimlə bərabər, atası. Allah kömək olsun. Ən siz. Özünüz başa düşərsiniz ki, valideynlər çəkir. Da elə bilməyin ki, siz deyirsiniz onlar orada sərbəst qoşdururlar. Yox, amma elə deyil valla. Mən bu 10 gündür mən nə çəkirəm, onu bir Allah bilir. Təbii ki, sizin Rüqiyyə xanım, mən başa düşürəm sizin çəkdiyiniz təbii, siz bir anasınız, siz bu işləri yaşamalısınız, təbiidir. Amma mənə maraqlıdır, lap sizin oğlunuzun paltarı oradan tapılıb da, deyək ki. Lap ehtimal eləyək ki, bu adam özünü, mən bunu nə qədər ağır olsa da, sadəcə ora səsləndirmək istəyirəm. Çünki paltar oldarsa ilk ağlımıza gələn adamın çaya sürüşüb düşməsi mi? Sürüşdürülüb düşdürülməsi mi, yıxılması mı, atılması mı və yaxud da yıxıldılması mı ora, bilmirəm. Yəni, çox şeylər adamın ağına gəlir də. Mənə maraqlıdır. Oğlunuz əgər, məsələn, deyək ki, belə bir addım atıbsa, sərbəst şəkildə özü pal-paltarını çıxardıb, qatlayıb qoyub və deyək ki, çaya gedibsə, onu buna təhrik eləyən nə var idi? Nə üçün bu adam bunu etməli idi? Valla, biz özümüz də heç başlaşmırıq ki, bax, niyə belə olsun? O, heylə uşaq döyüldü. Elə biz də məmalik. Emosional olaraq, yaxud da ki, özünüz qulaq asdıq mahnılardan, yaxud da ki, statuslarda paylaşdığı, yəqin ki, siz onlara baxırdınız. Onlardan, hər hansı bir ətrafda olan insanlara reaksiyasından və s. nəsə bir dəyişiklik hiss edirdiniz, yoxsa yox? Xeyr, xeyr, elə həmən uşaqdır, həmən nəzirdə uşaqdır, mən onu görürüm. Olur, bir dənə sual mən verim. Ülviyyə xanım, bir dənə sual olar mən verim sizə, mən bacım. Buyurun, buyurun, buyurun.
bu pehlivan kimi oğlandı. Bunun evde lap belə qısaca pulla problemi var idi bu uşağın evdə. Xeyr, xeyr, vallahi heç vaxt olmuyor. Ona görə burada intihara əsas görülmür. Maaş kartını, adam maaş kartını evdə qoyur. Adam maaş kartını evdə qoyur. Şəxsiyyət vəsiqəsi evdədir. Şimdi buyurun. Bir sual da verim hanım size. Sevdiği bir kız ya hanım ya kimse bir bağlıydı bir sevgi bir insan. Neyse. Sevdiği kız var idi mi? Kimin əlaqəsi vardı ya hansısa bir hanımla ya kimin nesebi? Sevdiği bir insan var idi ümumiyyətlə? Hanım səsiniz yaxşı gəlmir. Sizi hiç de bilmirəm. Sevdiği bir adam var idi mi? Sevirdi mi kimisə? İstəyirdi mi? Demişdi mi kimisə qapısına geçsən getməmişdin? Xeyr, xeyr, onun özünün var məlum, planları var idi. O özü mənə hələ mən ana kimi ona deyirdim səni evləndirək. Deyirdi, yox, hələ mənim işlərim var, planlarım var. Onları eləyib, sonra mən özüm evlənmək. Planları nədən ibarət idi? Planları nədən ibarət idi? Ev düzəldirdi, evimiz biraz istiydi, arxadan iki otaq artırdı. Dedi, bu yazı onun üstün götürəcəm, bax, elə... Belə hər şey fikirləsən sağır, ağıllı sağır. Aha. Deməli evin arxasındakı iki otağın tikilməsinin səbəbkarı o idi. Yəni pul qazanıb oran tikirdi. Bəli, bax həmin o otaq özü. Yaxşı, bəs özünə ev tikmək istəyən insan və tikən insan, deməli bunun hələ sabaha ümidləri var. Sabaha inamı var və planları var. Və belə planı, ümidi olan insan niyə getsin paltarını qatlayıb qoyub səliqəli şəkildə özünü çaya atsın? Aha. Bir də xanım bir şey soruşmaq istəyirəm sizdən. Rüqəyə xanım, oğlunuzla əvvəlki vaxtlarda hər hansı bir evdə mübahisə və s. düşəndə gedərəm, belə bir sözlər və s. işlətsin. Xeyr, xanım, olmuyor. Hələ birinci dəfədir bu iş bizim başımızda. Kimi nəsə orada kənddə hansısa bir ola bilsin, hansısa bir yaxşı olmayan bir münasibəti olubsa, zid bir münasibəti olmayıb ki? Yox, yox, valla. Rüqəyə xanım, düşmançılıq, ümumiyyətlə sizinlə orada düşmançılıq olan bir insan, bir ailə yoxdur mu? Var mı? Yox, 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 heylə bir ailə. Hər şey çox gözəldir, hər şey çox yaxşıdır, heç bir problem yoxdur. Amma orada da bəli, görürsünüz, belə bir problem var. Mən elə başa düşürəm ki, bu uşaqla baxmayaraq ana deyirə hər şey yaxşıdır, amma o yaxşılıq içində bir gizli məqamlar var. Mən ona görə bir müraciət edirəm ki... Bunların evlə, uşaqla necə, çox maraqlıdır ki, birbaşa insanın evdən getməsini qəbul etmək mümkün deyil. Mütləq burada ev bağlılıqlar qırılıb. Əgər subaydırsa, əgər kimdənsə bir əlaqəsi, ilişkisi yoxdursa, birbaşa çıxdı getdi, heç bir baş verməyən hadisədən. Ona görə də mən dedim ki, qoy, onlar səmimi olsunlar. Mən ona görə sizə müraciət edirəm. Xanım, səmimi olun. Baxın, səmimi çox xahiş edirəm. Mən bir şey soruşmaq istəyirəm. Rüqəyə xanım, Rüqəyə xanım. Var mən. Rüqəyə xanım. Eşidirsiniz məni? Var məlim. Məni eşidirsiniz? Var məlim. Ay anam. Mən onun müəlliməsiyəm. Zahar müəllim, mən onun müəllimi... Anasına verin telefonu, zəhmət olmasa müəllimə. Anasına verin, sualım var anasına. Yox, yox, mənə o maraqlı deyil. Mənə indi gələn mən... bir... Rüqəyə xanım, sizin mal heyvanınız var mı? Rüqəyə xanım. Buyurun. Mal heyvanınız var mı sizin, mal heyvan? Var, var, zahar müəllim. Var. Qoyunlarınız var idi mi? Var idi. Həmən uşaq elə bir işlədiyinə görə kredit götmüşdü. Aha. Özünə elə bir heyvan almışdı, quzu almışdı ki, o evin üstün götürmək üçün... Nə qədər quzu almışdı? 19 dənə. 19-u aparmışdı mı bazara satmağa? Bəli, bəli, satdı. Nə baş verdi orada satanda? Pullar tam gəldi mi evə, yoxsa yox? Gəldi, gəldi. Bax, pulları anasına verdi. Mən anasına saydı, verdi, dedi o evə. Da başqa şey yox. Amma bizim belə aldığımız bir informasiya var ki, sizin oğlunuz nəsə bir itki olubdur bu qoyunlarla bağlı. Yəni az... Oğlum, ev var məlum. O bazarda bir dənəsi iki. Heç o uşaq özü olmuş bizdə. Hələ ona... İtifdə canın sağ olsun. Dava olmuşdu mu bunun üstündə evdə?
Yok yok vallahi Allah haqqı olmayıb zar məhsul. Çünki bizim bax görürsüz bura qədər verilən informasiyalar tam dəqiqdir ki, adam qoyun aparıb satmağa, qoyunu itiribdir bir qismini və itirib evə gəlib evdə skandal olubdur. Hətta atası ilə arasında böyük bir narazılıq olub. Yox, zar məlim, hələ atası özün günahkar bilib o quzunun itməyində. Hələ demişdik ki, yox ey onun özü. Sizə nə qədər pul verdi qoyundan? Qoyundan sizə nə qədər pul verdi? 2400 manat. Hamısını verdi sizə? Bəli, bəli, hamısını. O pul hardadır hal-hazırda? Elə məndə, anası bax, saxlanmışam hemen. Baxdım, qoyduğunuz yerə baxmışsınız mı? Dəqiq evdədir mi o pul? Bəli, evdədir, evdədir. Mən elə birinci ona baxdım ki, bəlkə evdən pul götürüb gedib. Niyə ağlınıza birinci o gəldi ki, evdən pul götürüb gedibdir bəlkə? Dedim, bəlkə cavandı, onlar harasa gedər bir iki gün niyə gəzməyə zada. İndi anayam da hər şey gəldi rəyim. Ona görə baxdım ki, bir manat da pulun üstündən o adam götürmək. İş yerindən də maraqlanabilərsiniz. 19 quzunun 19-unu da aparmışdı satmağa. Bəli, bəli. Dedi, daha yaz gəlir. Elə bil, onu yemliyirdi denizdə. Dedi, daha yaz gəlir. Elə düş, satım getsin. Həm də iş... Bəs yaxşı, 19 quzu 2400 manat eləməz axı, yəni biraz çox eləyər. Yəni quzunun bir dənəsini bu saat biz qurbanlıq quzu almağa göndəririk. Adama gedirlər, gəlirlər, deyirlər ki, bir 200 manatdan aşağı deyil. 180-200 manat. Rayon yerində. Bu 2400 eləməz ki, deyilmi? Çox eləməz. Rayon yerində. Çox eləyir. Zahar müəllim, balaca quzular almışdı. Bəlkə də. Ona görə 3 ay baxmışdı da, 3 ay. Aydındır. Reklamlardan dərhal sonra qayıdacaq. Xahiş edirəm, xəttdən ayrılmayın. Sizə verəcəyim bir neçə suallarım var. Ege Hospitalımızda Özkan Tehli var. Bilirsiniz ki, neurocərrahdır. Mükəmməl bir neurocərrahdır. Və martın deməli 16-sı, 17-si və 18-ində Ege Hospitalda olacaq. Və eləyəcəyi əməliyyatlar və müalicələr nədən ibarətdir? Baş beyin şişləri və qanaması əməliyyatları, epilepsiyanın cərrahiyyəsi, beyin şişləri cərrahiyyəsi, boyun, döş və bel arası fəqərə, bel arası fəqərə yırtıqları, pediatrik neurocərrahiyyə, hidrosefaliya, mikrocərrahiyyə yolu ilə spinal neurocərrahiyyə, periferik sinir cərrahiyyəsi, baş beyin və sinir xəstəlikləri. Ulduz 11-17 ilə əlaqə saxlamaq lazımdır. Mimetol spreyi babasilin müalicəsində bir nömrəli dərmandır və çalxaladınız həmən və istifadə edəcəksiniz və doğrudan da bu preparatın elə bil ki o bir söz var, nənələrin bir sözü var, deyir, elə bil bu vermişdi, bu da aldı deyə belə bir ifadə var. Bax, məhz Mimetol spreyi də məhz babasilin kökünü kəsməkdə bax belə bir gücə, qüvvətə malikdir. Referans klinik laboratoriya mərkəzində yeni aksiyamız var. Bütün laborator xidmətlər 20% indirimlə həyata keçirilir. Referans Koroğlu qanalma məntəqəsinin açılışı ilə bağlı martın 16-sından aprelin 16-sına kimi müraciət edən hər bir pasientə bütün laborator xidmətlər 20% indirimlə təqdim olunacaq. Qeyd edək ki, indirim yalnız referans Koroğlu qanalma məntəqəsində şamil olunur. Evalaksımız qəbizlikdən əziyyət çəkən insanlar üçündür. Əgər qəbizliyin ilk simptomları yarandısa və artıq bir neçə gündür ki, siz bunun fəsadlarını hiss edirsinizsə, o zaman mütləq Evalaks rektal şamından istifadə edin. Apteklərdən soruşa bilərsiniz. Logos ailəmizə biz təşəkkürümüzü bildiririk. Uşaq psixologiya sahəsində təcrübə qazanıb fəaliyyət göstərmək istəyirsiniz. Psixoloq olmasanız da övladınızda yaranan bütün narahatlıqların səbəbini aradan qaldırıb ona dəstək olmaq arzusundasınız. Bütün bunları həyata keçirmək istəyirsiniz, lakin hardan başlayacağınızı bilmirsinizsə, elə isə Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin aprel ayından etibarən həyata keçirəcəyi uşaq psixologiyası və psixoterapiyası 4 kursuna qeydiyyatdan keçməyə tələsin. 055-976-48-46 telefon nömrələrdə Omax gelimiz ağrıları kəsər. Omax gelimiz dizdə, bildə, onurqalarda, əzələlərdə baş verən ağrıları aradan qaldırar. Eyni zamanda Omax tabletkalarımız var. Bu isə bioloji əlavələrdir və bu bioloji əlavələri hətta həkim məsləhəti olmadan da apteklərdən alıb qəbul etmək mümkündür. Amma bir kurs bunu qəbul etmək lazımdır ki, baş ağrıları, bel ağrıları, migren ağrıları və bu ağrıları aradan qaldırsın. Effektivdir bu məsələlərdə. Sağlam diş klinikamız var. Bugün getdiniz, bir dənə zəhmət olmasa soruşa bilərsiniz. Xanımın adını mən bilmək istəyirəm, zəhmət olmasa. Alın mikrofonu. Mikrofonu alın, zəhmət olmasa. Ayda. Bəli? Adım Aydadır. Ayda xanım, eyni zamanda bir ictimai birliyiniz var. Böyük bir birlikdir. Səssiz dünya işarət dilində danışan. Səssiz dünya işarət dilində. Bəli, böyük bir demək olar ki, bir mərkəzdir və bizim qardaşımız Mahmud Səfərov. Mahmudu salamlayıram buradan. Mahmudu salamlayıram.
Mahmut bizim dilsiz ağızsız aktörümüzdü. Ve o kadar mükemmel bir aktördü ki, Mahmut bu kabiliyetiyle dünyanın her bir yerinde uğur kazanıp, sertifikatlar alıbdı, mükafatlar alıbdı ve bizi layıkınca temsil edibdi. Mən sənə teşekkür ederim. Yani. Mahmut hatta bize böyle bir mesaj göndermişti, video mesaj göndermişti ki, işaret diline danışanlar var ama işaret dilini onlara başa salanlar stüdyanızda yoktu. Bunu mütləq təşkil eləmək lazımdı. Ve Mahmut aynı zamanda ATV'de keçirilen Viner Show'sunun galibi olubdu. Mahmut həmin yarışmanın... Sonra əvvəlki köhnədə olmuşdu, yəni əvvəllər olmuşdu bu, bunu bilirəm, əvvəllər olmuşdu. Təbrik edirik və onlara söyləyin ki, biz onlar diş həkiminə getdilərmi, nə oldu orada? Getdik, bəli, getdik. Hə, bu deyir ki, mənim üst dişlərimə dedim, toxumayın, aşağı dişlərimdə burada boşluqlar var, onları düzəltdirmək istəyirəm. Yo, ben başa salamıyorum ama başa düşürəm. Malice bitirdi. Malicem bitirdi. Malice elədilər mi? Yok yok, hala başlamamışız. Yüngül belə deyək de, xırda şeyl. Aha. Ve biz Sağlam Diş Klinikasına teşekkürümüzü bildiririk. Bu yaxınlarda oradan həkimlerimizi de dəvət eləyəcəyik ki, bir gör, bəli. Bugün 3 nəfərimiz getdi və Şəhriyar, Lalə və Yazgül 3-ü olublar orada. Müayinədən keçiblər. İndi nə prosedurlar olacaqsa onu bizə həkimlər açıqlayacaqlar irəliləyən günlərimizdə. Besad üylərimiz isə bilirsiniz ki, qarşıdan ilaxır çərşənbəmiz gəlir. Bizim ailəmizdə və mən düşünürəm ki, bir çox ailələrdə Noruz bayramından da daha belə deyək də, önəm verilən bir, məsələn, şəxsən bizdə belədir, ilaxır çərşənbəni biz Noruz bayramından daha üst qeyd edirik. Yəni, bizim üçün o gün ən önəmli gündür. Necə ki, yeni ilin dəyişməsi dekabrın 31-ni ən önəmli gün kimi hesab edirik və məhz Noruz bayramında da ilaxır çərşənbəni biz ən önəmli gün hesab edirik. Bilmirəm, bu anamdan gələn ənənədir, uşaqlıqdan beynimizə hopan bir ənənədir, bilmirəm nədir, amma hər zaman evimizdə bu çərşənbələrdə aş dəmlənər, o da besta düyülərindən olar və bu besta düyüləri də həqiqətən çox mükəmməldir. Ona görə də alın, siz də dəmliyin dadına, ləzzətinə baxın. Predo Baby uşaq bezlərimiz var, hansı ki bu bezlərsə bilirsiniz ki, uşaqlarınızı həm qoruyacaq, bu yaxınlarda sizə şok bir testi göstərəcəm. Biz 1 litr suyla Predo Baby uşaq bezini sınaqdan keçirdik. Və mən 1 litr suyun onu necə özünə hop durduğunun şahid oldum. Bu sınaqda biz 200 qram etmişdik. Amma mən 1 litrlə etmişəm bunu. Yaxın günlərdə onu mən paylaşacağım sizə. 1 litr su bir gün, yəni bir dəfəyə uşaq 1 litr idrar etməz. Yəni bu bir gün ərzində, bir sutka ərzində baş verər. Amma baxın, biz onu 1 litrlə sınadıq. 1 dəqiqə 30 saniyə özünə çəkdi. 1 qram su kənara getmədi. Və təxminən 25 dəqiqə ərzində qup-quru qurudu. Yəni, mən doğrudan da şoka düşdüm. Predo Baby doğrudan da mükəmməldir. National Prime Hospitalımızda isə, biləsiniz, üzünün deformasiyasından əziyyət çəkənlər, göz sallanmaları, qapaq sallanmaları, üz sallanmaları və bu kimi problemlərdən əziyyət çəkənlər, eyni zamanda köklükdən əziyyət çəkənlər, bizlə mütləq əlaqə saxlayın, biz sizə təmənnasız xidmət eləyəcəyik Prime Hospitalın vasitəsilə. Mükəmməl həkimlərimiz yolunuzu gözləyir, qaynar xəttimizə şəkillərinizi göndərə bilərsiniz. Məlahət balzam və gelləri tökülən, tükləri bərpa edər, yeni tüklər əmələ gətirər saçlarda, sebareyanın səpkini, alerjik reaksiyaları da aradan qaldırar. Eyni zamanda yeni tüklərin əmələ gəlməsinə təkan verər və eyni zamanda Nərgiz klinikasında ödün yuyulması zonsuz üsulla həyata keçirilir. Lyamblyanın orqanizmdən təmizlənməsi, qaraciyərin təmizlənməsi, öd yollarının təmizlənməsi təbii üsullarla həyata keçirilir və bizim dəyərli professorumuz Lalə Allahverdiyeva da məhz öz pasiyentlərini Nərgiz klinikasında gözləyir. Əgər allergik problemləriniz varsa, indi də palinozlar dövrüdür. Bax, bu dövrdə daha kəskinləşir. Mənim özümün səsimdən də bunu hiss edirsiniz və mən də Lalə xanımın hal-hazırda xəstəsiyəm. Mənə də dərmanlarını yazır, mütəmadi olaraq maraqlanır və şükürlər olsun ki, adlada bilirik. Allah qorusun hamımızı, xəstəlikdən uzaq olaq. Elatusa təşəkkürümü bildirirəm bu arada. Çox bəyəndim bu kostyumu. Doğrudan belə xoşum gəldi. Sənin xoşun gəldi mi? Gedək bir dənəsini də sənin üçün tiksinlər. Valla. Hə, həci, siz getmirsiniz, siz istəmirsiniz, belə gedək də bir dəfə. İnşallah gedərik, biz də gedərik. Hər sürxayı da götürək, siz də götürək, bir dəfə yollanaq ora, gedək bir qəşək kostüm tiktirək orada ilatçıda. Çox sağ olsunlar. Love you ilə bağlanırıq, canlı bağlantı. Hara bağlanır, uşaqlar?
Medical Plaza'ya kimin əməliyyatıdır? İsmail hansı uşağımız idi? De gör. Qırğızistandan, Bişkekdən gələnin İsmail'in əməliyyatı gedir hal-hazırda. Canlı canlı. Doktor. Vüsal həkim necəsiz? Vüsal həkim eşidirsiniz məni? Hə, salam, eşidirik, sağ ol. Necəsiz? Yaxşı, çox sağ olun. Nə zaman başladınız əməliyyata? İndi başlayırıq əməliyyata, zar. Ayaqla bağlı işləyəcəyik. Sadəcə bu ayaqla bağlı. Sümüklərdə biraz problemlər var. Onları düzəltəcəyik, amma bu bir neçə mərhələli bir əməliyyat olacaqdır. İlk mərhələ sümüklərlə bağlı, daha sonra isə yumuşaq toxumalarla bağlı bir əməliyyat olacaq. Aha. Doktorum, bax bu əməliyyat indi canlı-canlı gedir. Hal-hazırda biz görürük, çox böyük bir əməliyyatdır, məsrəfli bir əməliyyatdır. Yenə də mən sizə Baku Medical Plaza'nın Babək filialına, ümumiyyətlə Baku Medical Plaza'nın rəhbərliyinə xüsusi təşəkkürümü bildirirəm. Çox sağ olun ki, bu məsələdə bizə dəstəksiniz, yardımçısınız. Doktor, indi əməliyyatın hansı mərhələsindəsiniz? Çox sağ olun. Əməliyyatın indi, indi başlayırıq, içəri sümüklərə girməyə çalışırıq və inşallah bir saat yarımlıq bir işimiz olacaq burada. İnşallah. Programın sonuna qədər bir əlaqə saxlaya bilərikmi ki, görək vəziyyət nədir, necədir? Bəli, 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 tamam. Saxlayarıq. İnşallah. Təşəkkür edirik doktoruma, uğurlar arzulayaq, bir alqışlayaq onu ürəkdən. Mən istəyirəm hal-hazırda Hüseyin həkimin o xəstələrini bura dəvət edəm. Amma Rüqiyyə xanıma söyləyin, telefon xəttində olsun. Çünki bizə çox zənglər gəlir Muxtarla bağlı. İstəyirəm ki, biz indi birazdan danışacağıq. Amma istəyirəm ki, ay Allah, top gülləsi. Ay Allah, bomba. Top gülləsi. Sən xoş gəldin. Dünya tatlısıdır da bu, dünya tatlısı. Gək ucuma görür. Gəl görüm, gəl görüm. Bir nömrəli fanatınız deyə ola. Hə, bu mənim fanatımdır, mən də bunun fanatıyam. Bu dünya tatlısıdır da. Gəldi çıxdı da axırda sizin yanınızda. Əl çal mənim üçün bir dənə. Qəşək, qəşək. Möhkəm, möhkəm. Möhkəm. Sizin quzu, kəsim mən. O sizin qucağınızda daha rahat olur, gəlin. Və bu uşaq birinci dəfə nə söyləsə? Hə? İndi deyə bilərəm. Nə dedin hələ, de görüm. De. De görüm. De görüm. Leyloş, utanma Leyloş. Bak, bak. Hüseyin doktor sen de beke sen de. Utanma. De görüm. Utandı. İsmi Sübhan. Ana de, ana de okkalara git. Ana de sen okkandıracaksın burada çoklu. Ha? Bir tane ana de. Dedi mi size ana? Çok, dedi ya. Orada hamıya dersiniz. İlk dəfədir ki, ana söylüyor. Ana, de başına. De. Ana, de. Ana. Möhkəm de, möhkəm de. Bir dənə, ana, de, gedək gəzmə. Doktor, dili də açıldı uşağın, ne? Başı, başı. Bəli, xırda motorika işləyəndə, ümumiyyətlə uşağın bədəni işləyəndə, təbii ki, o əsasən də əlləri. Ana, de. Ana. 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 Ürəyim, ha. Ana. İnşallah bir sonra logopedlərlə də məşğul olacaq ondan. Bəli. Logos ailəsi ilə. İlk yaranandan sonra qüsurlar olandan sonra təbii ki sonra logopedlər işə qoşulur. Təbii, təbii deyə ona bax, mənə baxıb barmağınla baxıb göstərir, alqış deyirəm. Sənə quzu kəsim mən. Kanalına baxırıq. Zahir müəllimin kanalına. Ancaq, ancaq, ana. Hocam. Hisslərimi sizə çatdıra bilmirəm. Atası var mı bu uşaq? Var, var, var. Bənətər niyə ana, ata da desin də, nənə niyə deyir? Belə özlərini öldürürlər, imini ana əziyyət çəkib deyənə deyirlər ana. Belə şey yoxdur, yazıq atalar. Yazıq atalar, ata bu qədər əziyyət çəksin, ana deyəndə fəxr eləyəsiniz. Qoy ata da, siz başa salın, ata da desin. Deyirəm, bilmədi də, birinci dəqiqədən ana. Nənə sizin nənənizi deyir, yoxsa atasının nənəsini deyir? Atasının nənəsi rəhmətə gedib, amma ana, mənim anamı deyir. Sənikilər deyir də, sürtək, özür sustan zaman. Yoxdur, onun anası, atası yoxdur yoldaşımın. Ha, Allah rəhmət edir. Rəhmətə gedirdilər. Ana, nənə, ata, baba da yoxdur demək olar ki, demək. Ata tərəfdən yoxdur, nənəsi, babası rəhmətə gedirdilər.
ancaq biz tərəfdən var deyənə deyil. Amma Leyla o qədər güclü uşaqdır ki, onun o qədər enerjisi var ki, o danışacaq da yeriyəcək də hələ... Hər şey eləyəcək. Ayaq üstündə dayanır, iməkləyir. Bax, bunlar bizdə yox idi. Bir ayda biz Hüseyin doktora siz necə göndərmisinizsə, Allah köməyiniz olsun. Hüseyin doktorun komandasına təşəkkürümüzü... İndi yeriyə bilirmi belə, addım ata bilirmi? Yesə özü əlindən da... tutsaq addım atır. Ha, bir tut baxım hələ. Gəl görüm az. Amma əvvəl bunu eləmirdi. Oturmurdu. Amma çox şirin niyə bu? Sən nə qədər şirinsən belə. Mut film deyə başlar ayağa bunun siması. Allah köməyin olsun. Yaxın gəlin siz də, yaxın gəlin. Siz hardan gəldiniz? İmişlidən gəldiniz. Bu da serebral iflicdən. Bunu amma biraz belə elə bil ki, biraz özünü saxlaya bilir, hə? Mikrofona danışarsan. Danışır. Yaxşı danışır. Dayı oğlu bir qızısınız. Ha yanıma vururam, ha əlimə vururam, ha dizimə vururam ya, xeyri yoxdur da. Adam bilmir nə söyləsin. Mən bir dənə sizə bir dənə acı bir dənə statistika deyəcəm. Endogamiyalar və qohum nikahları dünyada ən pis göstərici Mavritaniyadadır, ikinci bizdədir. Dəhşətə baxın, sizin statistikaya baxın. Dünyanın nə qədər 300-ə yaxın dövləti var. Statistikada bizdə ikinci yerdədir qohum evliliyindən olan problemlər. Ya bunu nə qədər söyləsək burdan? Nə qədər deyək, nə qədər dilimizə gətirək, nə olar? Yazıqdır bu uşaqlar. Ya özünüzü düşünmədiniz, o körpələri düşünün. Qardaş, nə qədər deyər adam? Yəni, nə yazıb qoyasan ki, bunu etməyin deyə? Nə yazasan ki, bunu etməyin deyə? Qohum qohumu almasın deyə, evlənməsin deyə? Bu qədər olmaz ki, bu nə qədər demək olar? Elə bil ki, insanlar qulaq ardına vururlar. Bunu əşi boş veri, əşi qohumdur, heç nə olmaz, əşi yaxşı olacaq, onlarda olub bizdə çıxmayacaq, bunları etməyin. Valla, gənə bura bir dəfə iki hərflərlə yazın, qohum evliliyinə yox. Stop. Ya bitti, o vaxtlar bitti. Biz qayıdaq, onu bir sehirli xalat geyinək, çitraxuda ilə o vaxta qayıdaq. Çoxdur. Ehtimal bəli. Çoxdur. Elə bir ki, faiz bəli. Çoxdur. Biz bəli. Demirik ki, hamı evlənənlərdən hamısında o. Digər ehtimal, evliliklərdən olan ehtimal 70-80 faizdir. Bəli, bəli, qat-qat çoxdur. Hocam, nətərdir vəziyyət burada? Danışın. Zahir bəy, mən hələ ki baxıram, təbii ki müayinə eləyəcək ki, sən dəfə bir uşağa ayaq üstə dedim irsi xəstəlik olduğunu və sonra müayinə elədik, doğrudan da irsi çıxdı. Sadəcə olaraq burada çox əmin deyiləm. Məncə bu atonik serebral iflicdir. Təbii ki müayinə eləyib biləcəyik. İndi... Atonik serebral iflic. Bəli. Bu da qohum evliliyinə bağlı bir şey. Baxın. Atonik serebral iflic bilavasitə irsi xəstəlik sayılmır. Amma ehtimal edilir ki, belə deyək, qohum nikahlarda o metabolik problemlər daha çox olur deyə atonik serebral iflicdə daha çox rast gəlinir. Amma yaxşılaşan variantdır. Yaxşılaşa bilər. Hə. Belə bir yıxılanda, ağız üstə yıxılanda dura bilmir də, özünə gücü çatmır. İndi inşallah doktorun köməkliyinə, göydə Allahın yerdə doktorun köməkliyinə. Siz sağ olun, sağ olun, təşəkkür edirik. Doktorum, əyləşin zəhmət olmasa. Keçin, keçin. Bəli, birazdan Rüqiyə xanımla telefon bağlantımız olacaq. Muxtarla bağlı soruşacağım şeylər var və mən sizin ailəni bura dəvət eləmək istəyirəm. Sizin ailəni, gəlin zəhmət olmasa. Və həmin o falçı, kimyagər, Göran boydaydı da Təranə xanım səhv eləmirəmsə, deyilmi? Yox, adam Bərdədən gəlib. Göran boyda həm kimya müəllimidir, həm də kimyagərdir. Və bugün bu qapıdan elə bir insan gələcək ki, bu adamlar onun yolunu gözləyir. Ki, onların bütün dərdini həll eləyəcək. Bu adamlar onu gözləyirlər. İni cadı piti yıxdı, işi düyünə düşdü, qızının ailəsi dağıldı. Kömək üçün mollaya getdi. Bu dəfə də başına iş gəldi. Aldadıb pulunu aldılar.
Molla'dan şikayet eden kadın üzünü bizimle sana tuttu. Birazdan. Hanım, doğuş zamanı dünyasını değişim. Ne baş verdi, neye göre bu oldu, hekimler ne deyir? Her baş doğuş oldu. Doğuştan sonra kaynanası hekim deyip ki, bəs doğuş olup kurtarır, mən apar yola salıp çıxım gedim, pılını da alıp verip hamısı. Aparıb yola salıb gedəndə qadidib gedib xəstəyə baxım, görüb xəstəyə qan aparıb. Təzədən gəlib xəstənin yanına görüb heç nə eləyə bilmir. 3 dəfə də əməliyyat eləyib. Nə qədər də dedik, bir xəstəmizi aparaq çatdıraq Bakıya. Dedik, Bakıya gedə bilməz. Bakıdan skoru çağırırıq. Doğuşda da nətər olmuşdu, bastalamışdı, qarnı bastalayıb məcbur. Ondan sonra uşaq qan axmaya düşdü. Cifti qırılıb içərdi. Bu hamiləlik doğuşda da qadın azad olub. Yarım saatdan sonra onda hipotonik az-az qanaxmalar başlayıb. Mən nəzər almışam ki, qadında anemiya olub, çünki antenatal devri də mən aparmışam. Təcili cərrahiyyə blokun çağırmışam, cərrahı çağırmışam. Onu da biləsiniz ki, bizim şöbədə 2-3 ginekoloqdur. Biz üçümüz də heç birimiz əməliyyat eləmirik. Bizim əməliyyatlarımızı, keysəri əməliyyatında, obris əməliyyatları da eləyir Hacıqulu Həmidov. Orada da o əməliyyat, çünki burada bütün ginekoloqlar da bilir ki, hipotonik, atonik qanaxmanın sonu uşaqlığın götürülməsidir. Bəli. Cərrah Həmid Həmidov təzədən açdı, gördü ki, içəridə heç bir qanzad da yoxdur, təzədən tişdi. Ondan sonra biz xəstənin vəziyyəti stabil, yaxşı olduğu üçün biz istəyirdik, yenə də keçirdik onu operasyon otaq var da, yəni reanimasyon şöbəsinə. Oradan, həmin o trubkadan yenə də az-az qan gələndə, mən onda... Başhəkimə məlumat verdim ki, samaviyyatla xəstəyəm. Bura ginekolog, xirurg, hematolog gəlsin də, dəvət eləyək. Rüstəm Məmmədov gəldi, samaviyyatla xəstəyəm. Saat 11-12 radələri idi, uzun artıq gündüz idi. Gəldi və qarın boşluğuna gələn eksudata dedi ki, bu sidikdir. Mən bu sidiyi açacağım. Mən də doğrudan etiraz elədim. Amma buna baxmayaraq, həmin Rüstəm Məmmədov, deməli, dedi ki, yox, mən əməliyyat eləyəcəm. Üçüncü əməliyyat ki, getdi, amma reanimatolog ondan qabaq demişdi, üçüncü əməliyyata bu qadın dözməyəcək, nə qədər qan kökülsə də, qan əvəzi dərmanlar da olursa da dözməyəcək. Buna baxmayaraq, o əməliyyata girdi, 2 saat 55 dəqiqə axtardı, nə sidi yaxarı tapdı orada, nə bir şey elədi, qadında... Yəni, düşünürsünüz ki, bu, həmin o dediyiniz Rüstəm bəyin yanlışı nəticəsində olubdur. Bəli, bəli. Bəli, bu dünən deməli xanımın, həkim xanımın söylədiyi fikirlər idi ki, Rüstəm bəyin yanlışı nəticəsində xanım dünyasını dəyişib. Yəni bir həkim yanlışının nəticəsində dünyasını dəyişdiyini ortaya qoydular artıq. Amma məhkəmə tibbi ekspertizası oldu mu? Yəni düşünün ki, mənə maraqlıdır, xanım söylədi. Xanım söylədi ki, baxın, xanım söylüyor ki, bizim çalışdığımız klinikada yalnız ginekoloqlarda, cərrahlar deyil. Üçümüz də mama ginekoloq, amma cərrah deyil. Necə ola bilər? Yəni, baxın, bir klinikada əgər... Cərrah olmasın. Yəni, ola bilərmi? Mən onu bilmirəm. İndi ki, biz hal-hazırda biz deyərdik ki, suallarımızı da verir. Kestirivi olanda onda kim eləyir bu uşaqlar? Rəfiqə xanım, telefon xəttindədir. Eğer orada göstəriş varsa kestirivi onda kim eləyir bu anlətləri? Alo, Rəfqə xanım, çox üzr istəyirəm, dünən söhbətimiz yarım çıx qaldı. Rəfqə xanım, ümumiyyətlə klinikanızda niyə cərrah ginekoloq yoxdur? Yəni, belə bir... O, mənə aid olan söhbət deyil, o, bilmirəm, bizdə vakant onsuz da, bizdə 90 neçə nədə həkim ştatı var, onların cəmi 34-ü tutulub. Aha, bir şey də soruşmaq istəyirəm Rəfiqə xanım. Gələn yoxdur da, gələn, bəli, işdirəm. Aydındır, aydındır. Təəssüflər olsun ki, rayonlara belə yerlərdə getmək lazımdır. Çox təəssüf edirəm ki, həkimlərimiz belə şeydən imtina etməməlidirlər, getməlidirlər, çalışmadılar və xalqa xidmət eləməlidirlər. Çox gözəl. Və bir şey maraqlıdır mənə. Ümumiyyətlə, mən üzr istəyirəm. Rəfiqə xanım, bax, biləndə ki, uşaqlıq çıxarılmalıdır bu qızda. Ümumiyyətlə, təxminən neçə, hardan dəvət elədiniz həkimi və nə qədər saatdan sonra həkim gəldi çatdı? Yox, bizdə... Alo. Alo. Zahar bəyim, bir dənə sual verərsiniz ki, Rəfiqə xanım deyil, xəstənin saçı nə rəng idi? Bir dənə onun sual verərsiniz. Onu özünüz soruşun. O deyil danışa. Dünəmizi ilə danışa-danışa hüzürdə olub. Nətər olur. Hazır ayıldım. Hazır ayıldım. Hacı qalın. Aha, biz yenidən bağlanacaq, birazdan yenidən bağlanacaq, amma istəyirəm ki, əgər mümkündürsə, muxtarla bağlı bir-iki şey soruşmaq istəyirəm. Natiq bəy. Bəli. Qoşulurmu xəttə, Əfqə xanım?
Alo diyebilirik mi? Aydın da diğer telefonla əlaqə saxlayarsınız. Mənə maraqlıdır. Onda gəlin belə eləyək. Muxtarın anasını qoşun efirə. Birazdan biz növbəti saatda yenidən qoşularıq və doktorla danışarıq ikinci saatimiz, üçüncü saatimizdə. Qoşula bilirikmi? Alo, Rəfiqə xanım, üzr istəyirəm, əlaqə kəsildi. Deməli, o həkim cərrah hardan gəldi o uşaqlığı çıxartmaq? Cərrah həkim Hacı Qabulun özündə yaşayır, amma ki, 10-15 dəqiqəlik yoldur. O ginekolog cərrahdır. Yəni, operasyonu sistra, sanitar, onların hamısını yığıb gətirir, brigada şəklində. O başqa yerdə çıxır. 20 dəqiqə gəlib Hacı Qabuldan gəlib, elə Hacı Qabulun özündə. Aydın, o da ginekologdur, Rəfiqə xanım. Xeyr, o tip sırf cərrahdır. Yəni, onların ixtiyarı var mı məhz uşaqlığı çıxartmağa, yəni belə bir? Biz ekstrin suçularda həlbəttə cərrah bizə kömək edir. Bütün ginekologlar bilir, daşı ginekolog cərrahlar özləri də lazım olanda sırf cərrahlara müraciət edirlər. Çünki qarın boşluğunu ən çox cərrahlar bilir də, hansı damarlar, hansı vətərlər, obusilər, hamısı. Rəfiqə xanım, ümumiyyətlə, burada indi, bax, mən dünən belə anladıq ki, xanımın məhz doğuşu da normal gedibdi, sonra qanaxmaq. Qanaxma olub, qanaxmanı da qarşısını almaqdan ötürü, siz atanik qanaxmanın qarşısını almaqdan ötürü çox doğru bir qərar verilib ki, uşaqlıq çıxarılmalıdır və uşaqlıq çıxarılıbdır və bu proseslər çox düzgün gedib, sadəcə olaraq bu şlank boru ki, qoyulub ki, qarına ki, oradan idrar gəlsin. Məhz bax, bu idrarın yerinə bir az qan sıxıntısı gəldiyinə görə, həmin cərrah mı yenidən onun qarnını açmaq? Bəli, həmin cərrah girdi, açdı təzdən həmin yeri. Mən hərçənd ona dedim ki, bizim tikişlərdən təzədən qan buraxa bilməz. Yəni ki, onunla çoxdan mən işləyirəm. Yəni, bilirəm ki, o möhkəm tikilmişdir. Açdı elə doğrudan da mən deyən çıxdı. Açan kimi gördü ki, orada heç nə yoxdur. Güdül təmizdir. İndi ginekologlar bilir güdül nədir o uşağın götürülən sahəsi. Ora təmizdir. Elə o dəqiqədə tikildi. Çünki orada vaxt sərf olunmadı. Ona heç müdaxilə də olunmadı. İkinci dəfə tikildi. Ondan sonra xəstənin vəziyyəti stabilləşdi. Yəni, ondan sonra təzyiqə, onda da elə 100-ün 60-aydı, nəbzi çox yaxşı idi, 100 idi. Xəstə artıq ayılmaq üzrə idi, kolepsolun da təsiri gedirdi. Reanimatolog dedi ki, bunu keçirdi palataya. Bir 15 dəqiqədən sonra yenidən oradan eksudat gəlməyə başladı. Yəni, ifrazat deyim də. Mən hərçəndə onu sidik bilmirəm, qanlı ifrazat deyək. Ondan sonra onun dəngi də saraldı. Ondan reanimatolog, mən onda müraciət elədim ki, baş həkimə ki, artıq bizə Bakıdan kömək lazımdır. Sanaviyyət səxaitliyinə, Səhiyyə Nazirliyinin... Aydın, Rəfiqə xanım, mən bir şey soruşmaq istəyirəm. Yəni, bu ölüm halının, məsələn, siz anamnizdə, yəni o şeydə nə yazılıb ki, yəni nədən öldü bu adam? Əlbəttə qanı içindən. Üçüncü dəfə əməliyyat, zaur məlim, mən sizə deyim. Yenə bir də deyirəm, Allah rəhmət eləsin o qadına. Mən onlara da başsağlığı verirəm. Mən dünənləri həmin bu verilişdən qabaq, mən həmin bu qadının yaş mərasimində getmişdim. Özüm getdim. Ona görə ki, mən orada əgər taksirli olsaydım, mən oraya gedib çıxa bilməzdim. Rəfiqə xanım, bundan qabaq bu xanımın iki doğuşunu da siz tutmuşsunuz. Bəli, obuslərdə də az-az qanıxma olurdu. Ancaq onlar, nəfər deyirlər, müalicəyə tabi olurdular. İndi mənim sizə bir sual. Mən burada oturan, Rəfiqə xanım, çox üzr istəyirəm. Mən burada oturan ailəyə bir sualım var. İki dəfə sizin qızınızda doğuş tutan bir həkim. Üçüncü dəfə niyə onu öldürməsinə səbəbkar olsun ki? İki dəfə doğuşunuz tutub. Onun əli dolubdur. Yox, başa düşürəm. Amma bu öldürmək istəyən insan... Baxın, mən bir şey... Rəfiqə xanım, bir saniyə üzr istəyirəm. Rəfiqə xanım, mən o hadisənin içərisində mən olmamışam. Biz heç birimiz olmamışıq. Siz olmuşsunuz, Rəfiqə xanım olubdur. Siz də olmamışsınız, Rəfiqə xanım özü olub. Və Rüstəm bəy dedi ki, olub ki, hansı ki cərrahdır, ümumi cərrahdır. Və o özü hətta iki dəfə qarın boşluğunu açıb, tikib. Sizə birinci dəfə bizim öz həkimimiz, xəstəxananın həkimi Hacı Qulu Məhmidovdur. Rüstəm əlim, sanaviyyət səxatçı ilə gəlib, üçüncü əməliyyatı eləyəndir. Aha, üçüncü əməliyyatı eləyən Rüstəm həkimdir, aydındır. Yəni, Rüstəm həkim, baxın, mənə maraqlıdır ki, iki dəfə sizin qızınızı azad edən bir həkim.
Qız bəs xanım, xahiş edirəm. İki də gəlin bir siz nətərdi? Gəlin biraz məsələyə də obyektiv yanaşaqdı. İki dəfə bəli. Sizin qızınızı azad edən bir həkim niyə üçüncü dəfə sizin qızınızın ölümündə səbəbkar olub? Əlində olub, əlində olub. Görürdü vəziyyət pis olanda ötürə idi Bakıya. Bəlkə elə bir qanaxma olub ki, yəni Rəfiqə xanım, həmin xanımın Bakıya gəlmə şansı nə qədər idi? Yəni hara qədər gələ bilərdi? O momentdə Zaur müəllim, mən 100% bütün ginekoloqlara deyil, əgər hipotonik qanaxma varsa, qadında əvvəldən də anemiya olubsa, o hipotonik qanaxmanın atonik qanaxmaya keçməsi an məsələsiydi. An məsələsi, dəqiqələr məsələsiydi. Onu mən Bakıya çatdıra bilməzdim. Mən onu Bakıya ancaq bizim nə vaxt çatdıra bilərdim. İkinci əməliyyatdan sonraki onun vəziyyəti stabilləşmişdi. Bəs bizə niyə deyirdin 70% xəstə yaşayır? Bəli, indi mən onu apara bilərəm. Xüsusilə də ki, bu deyildi ki, bilinmədi axı bundan gələn... Niyə ambulans çağırdın, xəstə şəhərə aparıram, xəstə yaşayır? Mən onda dedim ki, bu gələn... Mən üzr istəyirəm, icazə verin, Mahirə xanımı da studiyamıza dəvət edeyim, gəlsin, zəhmət olmasa bizim cərrah ginekoloqumuz, istəyirəm o da bu müzakirədə iştirak eləsin, əgər mümkündürsə çox xahiş edirəm, çünki çox önəmlidir. Baxın, mən yenə deyirəm, heç bir həkim istəməz ki, onun əlində kimsə dünyasını dəyişsin. Bunu hansı həkim istəyər? Necəsi deyim, fikirləşin. Xanım, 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 bir dəqiqə, bir siz, xanım, icazəniz də qoy, bir siz. Mahirə xanım, gəlin zəhmət olmasa, gəlin, gəlin, əyləşəsin. Allah o xanıma rəhmət eləsin. Bir məsələni qoy deyim, əslində, baxın görün, burada hadisə baş verəndən sonra hamımız nifrət edirik, həkim elədir. Həkimlər var ki, inanın ki, əlindən qızıl tökülür. Yəni biz hamısına böyük ehtiram qoyuruq. İnsanın həyatı ilə məşğul olurlar. Danışanda biraz çox da dərinə gedə bilmirik. Siz deyirsiniz ki, siz əməliyyatda olmamısınız. Siz şəxsən olmamısınız. Bayağından deyirsiniz ki, qanaxma olmayıb və ilaxır. Düzdür. Heç birimiz, bağışlayın bir dəqiqə. Heç bir həkim xəstənin ölməsini və öz reytinginin ölməsinə gətirib çıxardı. İki dəfə bura aparmışdınız. Əgər pis idisə niyə hiç? İnsan bir dəfə iş görür. Xoşun gəlmir, ikinci dəfə getmə ora. Get başqa yerə, şübhəm var. İkinci dəfə eləyibsə demək yaxşı olub. İndi üçüncü dəfə bir hadisə baş verir. Mahirə xanım studiyamızdadır. Mən istəyirəm ki, Mahirə xanımla da danışaq. Mahirə xanım, deməli, atonik qanaxma doğuş zamanı, normal doğuş, doğuş zamanı atonik qanaxma baş verir. Qanaxma zamanı artıq bunun qarşısını almaqdan ötürü. Ümumiyyətlə, nə edilməlidir ilk atonik qanaxma varsa? Atonik qanaxma olanda orada xüsusi tədbirlər vardır. Yəni, o müalicəvi dərman tədbirlərin bir yana, dərhal əgər mümkündürsə, qarın boşluğu açılmalıdır. Orada xüsusi arteriyalara xüsusi tikişlər qoyulur. Əgər mümkün deyilsə, yəni uşaqlıq çıxarılıb qadında. Uşaqlıq çıxarılmalıdır, ən son etapda uşaqlıq çıxarılmalıdır və bu düzgün taktikadır. Çünki əgər qadını, həyatını xilas eləmək, məsələsidirsə, burada uşaqlıq çıxarılmalıdır. Çünki əgər ümumiyyətlə atonik qanaxmalar qadın 2 saat ərzində öz həyatını itirə bilər. Ya burada dərhal tədbirlər görülməlidir və bizim bir çox tədbirlərimiz vardır orada. Linç orada xüsusi bir üsullar var ki, tikiş atılır. Daha sonra var ki, xüsusi olub sizin təcrübənizdə atonik qanaxma? Təcrübəmdə olubdur və elə olub ki, mən bütün bu tədbirləri görmüşəm. Amma onlar effekt verməyir və qadını xilas eləmək üçün onun uşaqlığını çıxartmışam. Bəli, mənim belə bir olubdur. Uşaqlıq çıxarıldıqdan sonra, xanım, Rəfiqə xanım söylür ki, uşaqlıq çıxarıldıqdan sonra qarın boşluğu bağlandı, vəziyyət normallaşdı. Üçüncü doğuşudur xanımın. Üçüncü doğuşudur. Üçüncü ümumiyyətlə doğuşlar qanaxması daha riskli. Onu bütün həkimlər bilirlər. Bəli, bəli. Bəli, bəli. Dünən Natin doktor da burada söylədi ki, üçüncü doğuşlar ən təhlükəli doğuşlar olur və orada qanaxması daha çox ola bilir. Bəli, bəli. Yəni, daha çox olur, daha təhlükəlidir. Nəyə görə bu belə olur, doktor? Çünki uşaqlığın yığılma qabiliyyəti daha zəif olur. Yəni, o ona bağlı. Yəni, gəlişmə çox olduğuna görə içəridə yığılma gəlir. Bəli, daha ola bilər və başqa səbəblər də ola bilər. Laktalanma sistemində də problemlər ola bilər, o da ola bilər yəni. Və sonra mən istəyərdim ki, Rəfiqə xanıma olarmı sizə suallarınızı verərsiniz məhz? Mən biraz mövzunu bilmədim. İndi mövzu, reklam arası mən sizə tam anladacam. İstəyirsiniz reklam arası telefonla da Rəfiqə xanımdan bir danışın. Siz nə suallarınız varsa verin, görün hansı tədbirlər görülüb orada. Daha sonra bunu ümumiyyətlə ginekoloq cərrah olmadan, ümumi cərrahın uşaqlığı çıxartmağa icazəsi varmı? Ümumiyyətlə, ginekoloji əməliyyatları eləyir ginekoloq, cərrah ginekoloqlar. Amma mən bilməm, bu harada, hansı... Hacı qabulda. Yəni, bu rayon, regionlarda çox vaxt bu əməliyyatları ginekoloqla yox, ümumi cərrahlar edirlər. Mən düşünürəm ki, bu doğru deyil. Ona görə ki, bu əməliyyatı ginekoloq
eləməlidir. Amma əgər mütəxəssis yoxdursa, yəni bu əməliyyatı icra edən həkim ginekoloq yoxdursa, ən sonunda genel cərrah onu icra etməlidir və aydındır. Məcbur deyil. Reklamlardan dərhal sonra isə müzakirələrimiz davam eləyəcək. Həm Muxtarla bağlı mənim verəcəyim suallar var, həm bu ailə ilə bağlı və Rüstəm həkimlə də bizim əlaqəmiz oldu. Rüstəm həkimin dedikləri isə tam əksinədir. O isə Rəfiqə xanımı suçluyur bu məsələdə. Mara xanım, məncə kifayət qədər peşəkar suallarınızı verdiniz və... Bilirsiniz, bu tipdə şeyləri biz praktikada yəni eşidirik, olur və mən düşünürəm ki, bunun ən birinci səbəbi odur ki, bu qadınlar doğuş baş verən yerdə həmin o təcili qanamaların qarşısı alan tədbir üçün şərait yoxdur həkim üçün. Yəni birinci doğuşa aparan ginekoloq ən azı bəsit o əməliyyat, yəni mən düşünürəm, keysəriyyə kəsiyini bilməlidir, çox vaxt bunlar bilmirlər və keysəriyyə kəsiyinə və yaxud da doğuş sırasının qanama olsa ən azı histerektomi, yəni uşaqlığın çıxarılması əməliyyatını ən belə deyim də o təcili halda buna bu bacarığa malik olmalıdır. Amma bu region, bu xanımın, o indi mən həkimlə danışdım, o rayonda onlar aparırlar doğuşlar, onlar yalnız konservativ doğuşlar aparırlar. Yəni onlar cərrahi müdaxilələr icra edə bilmirlər. Və təcili belə anlar alan olanda onlar ümumi cərrah çağırırlar və reanimatoloq da yoxdur. Bilirsiniz ki, mən burada həkimi tam günahlandıra bilmərəm. Bilirsiniz nəyə görə? Siz bilirsiniz həmin anda qanama, mən çox rastlaşmışam təcrübədə bu hadisələrlə. Orada bir komanda işləməlidir. Dərhal jigulər qoymalıdır. İndi mənə o həkimlər başa düşürlər. Komanda işləməlidir. Yəni dərhal qanla təchiz olunmalıdır. Qan qazları yoxlanmalıdır və reanimatoloq olmalıdır. Reanimatoloq olmalıdır. Həmin həkim hansı ki doğuşu aparır, bütün bu cərrahi o taktikaya necə malik olmalıdır. Yəni bilməlidir onlara, hakim olmalıdır onlara. Çünki atanika mən dediyim kimi 2-3 saat ərzində orada həkimin vaxtı vardı. Yəni o 2-3 saat ərzində çox azdır vaxt. Çox az vaxtı və bunlar təşkil olunmalıdır. Bunlar təşkil olunmayan halda nə baş verir? Xəstə dikə girir. Yəni koagulopatiyaya girir və artıq kiçik bir iynə yerindən belə dediyim halda, yəni trombositlər üçün gemoliz, qan parçalanma gedir. Yəni bəsit dildə deyirəm ki, başa düşsünlər insanlar və hər bir yerdən kiçik bir iynənin batırdığımız yerdən bir qan gələ bilər və bu zaman artıq xəstə daha sonrakı etapda poliorqan yetməzliyə girir. Yəni artıq orqanlar bütün verilən müalicəyə cavab vermir. Yəni imtina edirlər. Biraz qarışıqdır xanımın məlumatları, çünki orada bir əməliyyat olub daha sonra bilirsiniz, burada məsələ birinci mən elə bildim ki, uşaqlığı çıxalıb xanım yaşayır, amma xanım həyatını itiribdir. Xəstədən söhbət gedir. Ki bu doğuşdan sonra atonik qanaxmalarda öncə biz orqan saxlayıcı əməliyyat eləyirik. Bilinc üsulu vardır. Orada damarlarda xüsusiliklər qoyulur. Orada həkim ümumi cərrah təbii ki bu şeylə hər bir ümumi cərrah bunlara hakim deyil. Amma olsun, yəni xanımın uşaqları var, ən azı uşaqlığın histerektomiyasını edibdir. Amma sonradan orada ziddiyyətli bir şey var ki, abort eləyib, sonra sidikliyin kəsib doğrayıb töküb. Bax orada mən bilmirəm. Orada bir ziddiyyətli bir şey var ki, orada deyir ki, sidik axarı kəsilib, bu da fəsadlardan biridir. Histerektomiyanın fəsadlarından biridir. Yəni bir qarın boşluğu bir neçə dəfə açılanda təbii ki, qadın artıq anemik qadın olub. Yəni birinci səhv oradan ibarətdir ki, bu xəstələr öncədən antenatal dövrdə orqanizmi doğuşa hazırlamalıdır. Əgər qan azlığı varsa, bunu ginekoloq müalicə etməməlidir. Bilirsiniz, təəssüflər olsun ki, bir çox vaxt hallarda ginekoloqlar görürlər ki, xəstədə tiroida, hipotiroz var, qalxan vəri vəzifə, özləri bir müalicə yazır. Bu doğru deyil.
Yəni mən bunu hər zaman deyirəm. Qan azlığı varsa bunu ginekoloq bir dəmir preparatı yazıb bəli rutin ola bilər, amma siz əgər dərin anemiyası var, mütləq bunu bir mütəxəssis hematoloq dəyərləndirməlidir və onun müalicəsini. Rutin olaraq yanaşma başqa da, amma peşəkarın bəli, o sahənin bilicisinin yanaşması tamam başqa. Burada artıq qan itkisi baş verir. Özdə çox güclü, masiv qan itkisi baş verir. Burada dərhal həm qan köçürülməlidir, həm trombosit kütləsi köçürülməlidir. Bunlar köçürülməlidir. Daha sonra isə o baş verən hadisələr mən yəni tam ziddiyyətlidir ordakı. Orada ikinci dəfə əməliyyata götürüldü. Daha sonra bir başqa əməliyyat oldu. Üçüncü dəfə də əməliyyata götürüldü. Üçüncü dəfə oldu. Onların onu yəqin ki araşdırma aparlar, amma Hər halda hüquq mühafizə orqanları bu məsələ ilə tam olaraq məşğuldur. Burada həkimlərin verdiyi, bir-birlərinə qarşı verdiyi ifadələr hamısı ziddiyyətlidir. Və Rüstəm deyilən həkim, hansı ki dünən Rəfiqə xanım onun adını çəkdi, Rüstəm Məmmədov. Rüstəm Məmmədov söylüyür ki, onda onlar söyləsinlər ki, orada da qanaxmalı xəstələr vardı. Mənim yanıma göndərmişlər Şirvan şəhərinə, mən onlara əməliyyat elədim və onları həyata deyir, qaytardım deyir. Bilmirəm, indi hər Məhkəmə tibbi ekspertizanın rəyi nədir? Ölüm nəyə nəticəsidir? Hələ çıxmayıb, o 40 gün ərzində olacaq. Bəli. Bir dəqiqə. Mami. Getməsin. Uşaqlara pensiya kəsirəm, bu morqa getməsin. Dedin bu doktor, apar heç bir demirsən bu morqa gedəcək, barışıq vermə. Mənim xəstəm morqa niyə görə gedilməsə? Morqa gedib həkim başına gələn həkimlərin yanında hansı doktor gedir? Aydındır. İndi hal-hazırda məsələ ictimailəşdi və hüquq mühafizə orqanları da bu məsələdən xəbərdardılar. Azərbaycanda inanın ki, baxın, sizə heç kim təzyiq göstərə bilməz. Baxın, artıq hər şey ictimailəşdi. Sizə heç kim təzyiq göstərə bilməz. Biz hüquqi bir dövlətdə yaşayırıq. Heç kimin haqqı və həddi deyil ki, kiməsə, kimdəsə, söhbət hələ bu həkimdən getmir. Ümumiyyətlə gedir ki, kiminsə ölümündə baiskar olsun və sonra ona təzyiq göstərsin. Belə bir şey mən düşünürəm ki, istər Hacıqalqor rayon... Bu xüsusi komissiya var. Ana ölümlərini araşdıran komissiya vardır. Bu komissiya, mən bildiyim bir qədər, o komissiya araşdırmalar çox ciddi aparılır. Bəli. Düşünürəm, bu hadisən də çox ciddi aparılır. Mütləq. Ona əmin ola bilərsiniz. Buna arxayın olun, əmin olun. Yeri gələrsə bizim də vəkillərimiz var. Bu məsələdə qoşacağıq. Sizə dəstək olsunlar bu məsələdə ki, övladınızın qanı heç bir yerdə qalmaz. Buna əmin olasınız. Tamam mı? Buyurun, zəhmət olmasa. Buyurun. Martın ikisindən yoxa çıxan Muxtar, müəmmalı gediş, şübhəli məqamlar, 5 gün sonra tapılan əşyalar, gəncin başına nə gəldi? Araşdırmalarımız davam edir. Gözünüz bizimlə səndə olsun. Yox, baxın, şərait yoxdur. Mən başa düşürəm, Mayra xanım, bax, orada şərait yoxdur. Əvvəla, niyə şərait yoxdur? Səhiyyə bu qədər pul ayrılır. Nəyə görə orada, məsələn, xəstəxanaya bu qədər ödəmələr var? Bəli, problem oradan başlayır ki, bunun niyə şəraiti yoxdur? Bax, həkimsiniz, cərrahsınız, ginekoloqsınız. Məsələn, hətta həkim ginekoloq, cərrah ginekoloq olmayanlar yanlarında bir cərrah ginekoloq saxlayırlar. Əməliyyata doğuşa girdikləri zaman hər şey ola bilər. Elə də elə deyil. Mikrofon. Təbii ki, yəni, burada kadr məsələsi çox vacibdir. Ümumiyyətlə, bizim bu mamalıq çox, belə deyim, qəfil hadisələrdən... Biz nə qədər, baxın, zamanında əgər doğuşlar daha çox uydursa, indi biz qeysəriyələrin daha çox olduğunu görürük. Yəni, bu da ananın orqanizmində olan problemlərdən, uşaqların, məsələn, ekologiyadan, qidalanmadan, doğru düzgün, onları siz daha yaxşı bilirsiniz. Yəni, bu hal mövcuddur. Yəni, insan əgər doğuşa girirsə, bilməlidir ki, bu doğmaya da bilər də, yəni normal doğmaya da bilər. Hər bir doğuş bilirsiniz ki, ən son anda keysəriyyə kəsimi keçə bilər. Yəni, bu var. Və bilirsiniz, burada həkim öz üzərinə bunu götürürsə, mən düşünürəm ki, orada mütləq növbədə bir cərrah olmalıdır. Mütləq şəkildə olmalıdır. Mütləq deyil ki, bu cərrah ginekoloq olsun. Bu bir brigadadır, bu bir komandadır. Amma ümumi cərrah orada olmalıdır, çünki hər an bu hadisə... Biz təkrar qayıdacaq bu mövzuya, Mara xanım, və mən istəyirəm ki...
Hər halda bunu hüquq mühafizə orqanları araşdırır və məhkəmə tibbi ekspertizası da ortaya çıxacaq. Bir xəstə niyə 3 dəfə əməliyyata girdi? Birini anladıq ki, histerektomi dediniz də deyəsən. Uşaqlığın ekstirpansiyası. Uşaqlığın çıxarılması. İkinci əməliyyat nə üçün idi? Üçüncü əməliyyat niyə təkrar olundu? Və bu həkim niyə çağırıldı? Bütün bunların hamısı hər halda araşdırılacaq və son qərarı hüquq mühafizə orqanları verəcəklər. Biz onlara inanırıq. Azərbaycan hüquq mühafizə orqanlarına çox güvənirik və inanırıq ki, bu məsələdə adil qərar çıxarılacaq. Və biz indi canlı bağlanırıq Baku Medical Plaza'nın məhz cərrahiyyə bölməsinə. Orada bizim balamızın valideynlərə əyləşib. Hər vaxtınız xeyir olsun İsmailin valideynləri. İnşallah yaxşı olar balamızda. İnşallah. Əməliyyata mən baxdım. Hər şey əladır. Həkim ən gözəl belə formada əməliyyatını edir hal-hazırda. Vüsal həkim, balanız şükür Allaha sağ-salamatdır və əməliyyat gedir hal-hazırda. Sağ ol, zəhərim əlim. Allah sizdən razı olsun. Çox sağ olun. Və bir daha xatırladım ki, bu ailə bizə Bişkəkdən gəlmişdi. Məhz Vüsal həkimə görə, ortopedik travmatoloji bizim cərrahımıza görə birbaşa Bişkəkdən bura müraciət elədi, gəldi və bugün də canlı-canlı əməliyyatı gedir. Onlar da orada gözləyirlər. Heç ağlamayın, hər şey yaxşıdır, hər şey yaxşı olacaq. Peşəkar həkimlərin əlindəsiniz, siz onu biləsiniz. Və mən də maksimum dərəcədə çalışıram ki, bura dəvət elədiyimiz həkimlər o qədər peşəkar olsunlar ki, biz onların timsalında həkimlərə də bir mesajımızı göndərək ki, nələr etməlisiniz? Və mən əbəs yerə bugün, dünən Natiq həkimi, bugün Mahirə xanımı burada danışdırmıram ki, anam necə olmalıdır? Deyin, deyin. Onlar qısqançlıqla yanaşmırlar, onlar deyirlər. Bilmirsinizsə, öyrənin. Söhbət tək Rəfiqə xanımdan getmir. Ümumiyyətlə, həkimlərdən gedir. Yəni, sizin bir yanlışınız torpağın altındadır. Onu biləsiniz. Biyaqları mən deyə bilmədim ki, mənim indiki o hissim ki, Leyla mənə ana deyil, mən indi başa düşürəm o xanımlar nə çəkilər. Mən 2 il gözləmişəm ki, Leyla mənə ana desin. Yox, indi deyir. Ana deyil. Ana. Ana. İnanırsın. Mənə maraqlıdır ki, adicə bir A hərfini ana qədər qəbul eləyən bir qadını görən, 2 balasını atıb çıxıb gedən Ayşən nə düşünür? Bir A hərfindən təsəlli tapır ki, o ana demək istəyir. Duyğuya baxın, yəni siz. Bilirsiniz necə bir hissdir, Zahar müəllim. Bilirsiniz necə bir hissdir. Mən onu sizə çatdırmaq istəyirəm. O insan 3 şeysiz qala bilməz. Havasız, susuz, çörəksiz. Siz mənə hava vermişsiniz, su vermişsiniz, çörək vermişsiniz. Allah verib onu sizə. Allah. Zahar bəy, bir söz deyim. Demək, Allah təbarək və təala Qurani Kərimdə ata və ananı tapşırır. Bir yerdə ayə yoxdur ki, övladlarınızı tapşırır. Hər yerdə ata və ananı bizə tövsiyə edir, onların qulluğunda durur, onlara ehsanlar eləyin, hətta onlar ölən saatə qədər sizin xidmətinizdə olsalar, onlara uf belə kəlamını deməyin. Nə üçün bəs orada övladları tapşırmayıb? Çünki övladı olan sevgi insanın qanında və fitriyyətindədir. Heç vaxt onu ata bilməz. O insan ki, övladını atır, o fitriyyətə... Yəni, bu aksiyomadır da. İnanın ki, onun fitriyyətində onda belə çıxır ki, bu fitriyyətinə qarşı çıxır uşağı qoyur. Ona görə mümkün deyil uşaq atar övladını. Ona görə biz burada bəzən evlatlarını atan anaları görəndə bəraət qazandırmaq istəyəndə mən hər zaman əsəbləşirəm, mən öz payıma deyirəm, öz bu mənim bəraət qazandırmaq olmaz o heç insana. Baxın, əzət çəkmir o analar. Burada necə analar biz görmüşük ki, evladları xəstə. Aylarla, illərlə gəlib bu qapıda oturublar ki, evladlarına görə. Necə yəni, çətin oldu, mən saxlaya bilmədim, mən baxdım. Bu bəraət deyil. Heç bir səbəb, mən dəfələrlə demişəm, bunun üstündə dururam da və heç bir səbəb evladı atmağa bəraət qazandıra bilməz. Heç bir səbəb. O baxımdan dedim ki, Allah ata-ananı tapşırır. Amma uşağı tapşırmır. Ona görə ki, bilir ki, bu bəndəyə onun içində mən fitrətən vermişəm, sevgisi olacaq. O axar bilməz. Bax, fərqlərə baxın, biri bizə baxır. Fərqlərə baxın, insanlar, analar arasında. Biri bizə baxır oradan, ekranlarımızdan. 2 uşağını qoyub gedir. Burada ana olmaq istəyən qadınlar, orada isə artıq
ana olub ama balasının dərdi üçün uğraşan bir qadın. Bəli, bəli, həqiqətən də. Reklamlardan dərhal sonra buradayıq və nəhayət ki, həmin o insan studiyamıza gələcək. O insan ki, o insan həm aldadılıbdır, aldadıldığını deyil və Muxtarla bağlı bizim danışıqlarımız olacaq. Çünki bizə çox mesajlar gəlir və mən istəyirəm Muxtarın anası yenidən efirə qoşulsun. Və çox maraqlıdır, atası niyə qoşulmur efirə? Çox istəyərdim ki, o da qoşulsun efirə və danışsın. Niyə qaldırmırlar telefonu? Aha, qoşun zəhmət olmasa. Və o xanım da birazdan studiyamızda olacaq. Diqqətlə baxın, gələcək studiyamıza. Söz verirəm sizə. Qapıdan girəcək içəri. Alo. Rüqiyə xanım. Namik bəyli qazanım danışan. Namik bəy, atasısınız da Muxtarın, deyil mi? Bəli, bəli. Ümumiyyətlə, Rüqiyə xanım bayaq söylədi ki, kredit götürmüşdü Muxtar qoyun almaqdan ötürü. Nə qədər kredit götürmüşdü? Haradasa 2800 manat. 2800 manat. Nə qədər vaxt bundan qabaq götürmüşdü onu? Haradasa mən onda, haradasa Nisaymından götürdüm. Nisaymından qabaq. Dekabrın 7-si deyil. Dekabrda. Aha. Dekabrın 7-si, bəli. Bəs nə vaxt satdı? Hadisə pazar günüydü, aynı şəkildə quzunu satanda. Ayın 1-də pazar günü quzuları satdım, 19 dənə quzuları. Martın 1-də satıb quzuları. Bəli, bəli, bəli. Martın 1-də satıbdı. Martın 2-sində də yoxa çıxıb. Martın 1-də satdığı... Bəs 2800-ə aldığı quzuları 2400 manata, 400 manat aşağısına niyə satdı? Krediti 2800 manat götürdü. Əlinə çatan 2600 olmuşdu kreditdən. Bəli, elə bil ki, o puldan elə bir olan çünki evdə anası ilə istifadə eləmişdi. Mən özüm qıraq yerdə idim, Rusiyada idim. Gəldi ki, quzular kredit götürdü, quzuları alıblar, belə. Aha, siz razıydınız quzuları almağa? 2200 almışdı, zar məlim. 2200 almışdı o şüb quzuları. 2200 almışdı. Bəs o krediti sonra 2400-ə də satdı bunları? Bəli, 2400-ə də satdı. O kreditləri, deməli, Atena'da işləyirdi. Hər ay maaşını alanda o kreditləri aparıb verirdi. Aha, indi kredit borcunuz var da hələ ki ora? Bəli, bəli. Bayaqlarım anası danışırdı, amma mən çox dəqiq istəyərdim ki, sizdən biləm. Belə bir məlumat gəldi ki, güya o qoyunları satıb və daha sonra nəsə problem yaranıb və sizlə onun arasında böyük bir problem yaranıb, atabala. Bilirsiniz, Zahar bəy, o quzuları o özü kreditinə, öz adına götürdü, kreditdən almışdı. O quzuların da, quzunun bir dənəsində itməsində mən günahkar olmuşam, uşaq günahkar olmayıb. O bir ziyanlıqdır və sadəcə olaraq bu uşaq qapalı uşaq idi. Bunun biraz daxil aləmi... Bax, mənə bir şey maraqlıdır. Dekabr ayında quzu alırsınız, 19 dənə quzudur və bunu ən azı 2 aydan, 3 aydan sonra niyə həmən satmaq qərarına gəlirsiniz ki? Elə, bilirsiniz Zahar bəy, bu elə bil ki, quzular üzə yaza çıxırdı deyir, deyə yekəlirdi və dedilər ki, quzular üzə baxadı bazarda. Dəli ki, sata... Aha, qiymətə sata, ya bir evin üstünü öpə, ya bir yanı balalı inə elə. Ona görə istədik ki, qabağı yaza gedirdi. Yəni, burada cəmi cümlətanı 200 manat xeyir qalırdı. Yəni, bazarda bunu soruşub sonra aparmaq olmaz mıydı ki, məsələn, deysin ki, qardaş, 1000 manat xeyir qalmır ki, 200 manat xeyir qalırdı. 2200-ə alıb, 2400-ə satır. Aldım qoz, satdım qoz. Bəs elə bu 3 ay ərzində sizin ona verdiyiniz zəhmət, ot, aldığınız onlara... Çünki qış vaxtıdır, bu harada otlayacaqdır. Ona aldığınız pres otlar... Elə bunun hamısı gəlir, haradasa 1000 manata qədər pul çıxır. Bilirsiniz, Zahar bəy, həmən o vaxtı quzunun birinin bazarda itməsi, ay yarım ondan qabaqda bir quzusu tələf olmuşdu. O iki quzunun qiyməti elə bir ki, haradasa müəyyən qədər pul eləyəcək və o elə bir ziyanlıq oldu. Bir quzu elə itmişdi bazarda. Aydındır, mən bunları niyə soruşuram? Hal-hazırda kredit borcu bankda varmı? Bəli, var. Bəs o 2400-ü gətirdi, kredit borcu var idi. Nə cəb vermədiniz ki, oğul apar bu krediti bağla ginan?
Mən özüm elə bir ki, hə o dedi ki, mən işləyib, hər ay işləyib o kreditimi ödəyəcəm, ödəyirdi də. Hə. 3 ayında ödəyib, anası yanında dedi 3 ayında ödəmişəm. Dəqiq ödənilibmi bunların hamısı? Laf dəqiq ödənilib, hər ayda ödədikcə maaşını aldıq. Maaşını aldıqsa da oradan gelir ödəyirdi o krediti. Aranızda bir mübahisə yaranmışdı mı oğlunuzla, Muxtarla? Yo, nəyə görə mübahisə yaranmazdı? O quzudur, itifdir, o bir, belə deyək, bir ziyanlıq olubdur. Bizim ailədə pul söhbəti ola bilməz, məndə olan yaxşı, da pul anasını... Yaxşı, bəs yaxşı. Bəli. Hansı bir səbəbdən ailədə bir münaqişə yaşanmışdı mı? Yo, yaşanmamışdı. Yaxud da ki, dostlar arasında deyirsiniz ki, qafalıydı da, yəni... Qafalı insan. Aha, yəni, bilirdiniz mi, ətrafı kimdir, dostları kimdir, ümumiyyətlə, nə işdən iş sonrası məşğul olur? Yox, baxın, bizə Muxtar haqqında bizə informasiyalar gəlir, amma özə sizin kətdən gəlir. Və çox qəribə deyilmi sizə? Məsələn, martın 1-də Muxtar qoyunları aparır satmağa, martın 2-də isə Muxtar yoxa çıxır. Və pul da evdədir. Yəni, buna biz necə inanırız? Bir yerə yatırmaq istəyir, ona icazə vermir valideynlər. Ola bilərdim ki, bu tələsikdə satmağında onun bir məqsədi olub, siz icazə verməmişsiniz. Yox, mən dəqiq deyiləm ki, bu eşitdi ki, quzular üzrə bahadır bazarda, yoldaşlarla eşitmişdir. Yox, başa düşürəm. Bax, kimə desəm, buna belə deyər ki, burada məntiq bağlama var da. Baxın, martın 1-də adam quzuları çıxarır bazara, satmağa, satır, qayıdır, gəlir evə. Martın 2-də isə şələ şülpəsini yığır, çıxır, gedir. Martın 7-də isə çayın qırağında paltosunu qatlayıb səliqəli şəkildə qoyub deyib bir işarət eləyir ki, güya mən yoxam sizin üçün. Yəni, artıq bu o deməkdir ki, məni sizin üçün ölmüşəm anlayışına gəlir də. Yəni, Allah eləsin, sağ olsun. Bəlkə də sağdır. Biz inanırıq ki, sağdır. İnanmaq istəyirik ki, sağdır. Və biz düşünürük ki, burada bir nəsə bir zəncir var da. Yəni, qoyunu satdı, gəldi, pulu əldə elədi. Bu tələzikdə, hə, quzu tez bazar indi baha gedir. Quzunun axı indi baha gedən vaxtı deyil. Satışda. O qədər fərq eləmir axı satışda. Quzunun indi baha gedən... Yəni, quzu adətən qurbanlıq vaxtı baha gedir bir az. Yəni, hansısa bayramlarda, əlamətdar günlərdə. 2-400 manat olsun. Zahar bəy, quzunun baha getməsini hadisa 12 gün bundan qabaq sizin televizyonda da dedilər ki, hər quzunun... Bizim televizyon olmur, bu televiziya idi, informasiya hər yerdə gedir. Mən başqa deyirəm, siz deyirsiniz baha qiymətə, aha baha qiymətə də satmır, eyni ələ qiymətə də satır da. Bu fərq edir, orada 200 manat. Yəni, iki quzunun tələf olmasını nəzərə alsaq, yəni ki, belə deyək ki... Bu iki qoy olsun 400 manatı, o da o qədər böyük fərq deyir axı. Bilirsiniz, o iki ürünü götürəndə o iki quzunun o zəndə çıxandan sonra bir 200 manat pul qalırdı, amma onda ölüm olmasaydı, itiş olmasaydı çox qalardı. Olsun, 400 manat fərq eləsin, amma sizin ona baxmağınızın əziyyətiniz, onu yemin saxlamağı, ondan da artıq xərc edir axı. Xanım, 400 manat kək yerində puldur. Onda belə çıxır ki, 2400 manat da kənd yerində puldur. 2400 manata görə də nəsə ola bilərdi də? Yox, o... 400 manat böyük puldursa, 2400 manat ondan 8 dəfə, 6 dəfə artıq böyük puldur. Bir gün sonra bu hadisənin yaşanmağı, yəni bizdə buna... Yəni hər halda mühafizə orqanları da bu məsələni araşdıracaq. Buyurun. Qardaş, salam eləkim. Mən bir sözümüz istəyim var, soruşmaq istəyirəm sizdən. Yəni, bu indi... Qardaşın yoxa çıxmağı birdən-birə, sizdə heç bir əlamət ki, görəsiniz bu nəyə görə ayrılıb, nəsə hiss eləyəsiniz, o varmı sizdə ya yoxdur? Nədənsə şübhələnəsiniz ki, bəlkə buna görə olsun. Bəlkə. Bunun olmağı da təbiidir, yəni ailələrdə yaşamaq bəlkə. Eşidirsiniz bizi? Alo. Sizdən soruşulur ki, ümumiyyətlə, bəs içinizdə bir şübhəniz nə var? Oturursunuz bax xanımınızla, gecə evdə, hamı çəkilib gedib, baş-başa oturmuşsunuz, birdən qalxıb deyirsən ki, ərvat, bəlkə buna görə olubdur bu. Yəni, o buna görə dediyiniz nədir? Nəsə var elə bir şey? Bax, bir dəndə xaş. Hə, bəli, bəli, sözüm var, söz soruşur. Vallahi var, bəli, təsəvvür edin ki, bu adam gün-gün olsa sağa gedib tasını güngülləşdirir. Aha. Sonra gəl hamamda yuyunub. Onları bilirik. Üçün yarısı da çıxıb, mən soruşmuşam ki, uşaq hara gedib, deyirlər ki, ismini dəyişib, günü ismini keçir. Demişəm, nə vaxt gələcək, deyirlər ki, gecə saat 1-də. Gecə saat 1-də uşaq gəlməyib, anası deyir ki, yəqin, ismini dəyişib, ismini dəyişib, yerdə əvəzinə qalıb də. Biz bunu soruşmurduq. Mən saat 9-da uşaq gəlməyəndə, onda bir ələyə var.
Biz onu soruşmurduk. Bunları bilirik təxmin. Uşaq gelib saçını vurdurmağı, gəlib hamamda yuyunmağı, işə getməyi. Namik müəllim, biz onu soruşmurduk. Biz soruşuruq ki, sizin özünüzdə, daxilinizdə və yaxud da fikrinizə gələn... O deyir elə bir şey gəlmir də ağlımıza. Dünən anası da başqa bir şey soruşam. Bir səbəb var mı ya yox? Tapa bilirsiniz mi səbəb? Bir cümlə də mən deyim. Bax, hacının sözünə qüvvət kimi deyirəm. Namik qardaşım. Əzizim, martın birində quzular satılıb. İkisində bu hadisə baş verir. Ona görə də bu temadan, bu mövzudan quzunun iyi gəlir nəsə. Nəsə mənə belə gəlir də. Yəni, bunun üstündə hacı dediyi kimi, evdə bir mübahisəniz oldu mu bu yazı uşağınan ki? Ay, filan yo, başqa yo, olmadı. Yo, yo, o bir ziyanlıq idi, o bir üçün qəbul idi. Mən başqa şeyə gələcəm, ondan bir söz soruşmasam. Nağat müəllim, bir dənə qulaq asın mənə diqqətlə. Mən soruşuram, sizin özünüzdə, fikrinizdə, aha. Bir səbəb var mı bu uşağın getməyinə? Yəni... O, həmin o müəmma ürəyini deşir. Də ki, bu nəyə görə? Axı, bunu biz anası işə yola salıb. Yəni, müəmma ürəyini deşir budur da məqam ki, adam niyə gedib başını təraş elətdirib? Qəlbindəki bir şübhə odur ki, təməz taraq kimisə yanına gedib bu adam bəlkə. Dostları yəni... var mı? Bu da ola bilər ki, bəli, mən düşünürəm ki, bu hara getmiş olar? Biz elə ürəyini deşən budur. Dostları var mı dostları? Dostları var mı? Bəli, bəli, var dostları. Nə deyir dostları? Nə deyirlər? Onu soruşun. Dostları da, deməli ondan qabaqki günlərdə o hansı ki müstəntiq tanışdırır. Bir adam kətdə gedirdi, olurdu, axşamlar evə gəlirdi. Bu belə. Aydındır. Bax bizə belə bir mesaj da gəlib ki, deyilənə görə Bakıda bir xanımla əlaqəsi olubdur bu adamın. Bilmirəm nə qədər doğru informasiyadır. Belə bir mesajda yazılıb. Biz də bilmirik bu nə qədər doğrudur. Yəni bu yanlış da ola bilər. Sadəcə olaraq bir informasiyadır da. Bu məlumatı paylaşmağı özümə borc bildim. Bəlkə faydası olar, amma anonimlik qorunsun. Biz anonimliyi qoruyuruq. Yəni ola bilərmi ki, məhz bax bu biz nəyi bilmək istəyirik daha dəqiq ki, məhz bəlkə bu pulu götürüb nəyəsə istifadə eləmək istəyib, siz demisiniz ki, əl dəymə. Mübahisə eləmişsiniz bunun üstündə, xırda da mübahisə olsa, nə bilim ki, kiçik bir söhbət də olsa, demişsiniz ki, bala buna dəyməyəcəksən, bu mənlikdir. O da agresiv ola bilər ki, axı mən kredit götürmüşəm, bu pulu mən istəyirəm. Çünki adam bu tələsikdə qoyunu satmağını təkcə bağlaya bilmərik biz o məsələyə ki, çünki burada adam itibi, o məsələyə bağlaya bilmərik ki, qoyun bahalaşıb deyə satıbdır bunu. Hər halda siz o 19 qoyunu ona görə almışdınız ki, bunu biraz artırasınız, balaları çox alsın, müəyyən bir vaxtdan sonra, məsələn, bir 50 ya 60-a 70-ə çatdırasınız. Onu daha baha qiymətə satasınız ki, evin üstünü vurasınız. Elə 2500, 2400 manat artıq da adam evin üstünü gətirməkdən ötürü bunu eləmişdirsə, məntiqlə. Elə gedərdi 3000 kreditə girərdi, gətirərdi, damı vurardı, ay-bay pulunu verərdi də. Yəni bu tələsikdə onu satmağını təkcə qoyunun bahalaşmağına bağlamaq uşaq təfəkkürü ola bilər bizdə. Absurddur. Yəni biraz kimi gəlmir. Əslində bu hacının fikri çox belə önəmli bir nöqtəyə toxundu. Siz də çox gözəl yerdən bilirsiniz mövzunu dəyişir bu. Əmi, qardaşımızın adı Natiq bəy. Suala cavab vermir. Mən bayaqdan dinləyirəm. O hər tərəf ona verilən suala, yəni o sualın cavabını düzgün vermək lazımdır. Sizdən olunan suala cavab verin. Yəni, məsələn, hər bir insan, məsələn, evdə, övladıma bir söz deyən zaman bir aydan sonra, vay canım ölsün, vay canın yansın, görəsən, deyəsən, ola bilər ki, mənim xəyalımda, mən bu sözü dedim, ona görə o biraz, üzr istəyirəm, narahat oldu və bu ona təsir oldu və getdi. Hər halda evdə bir narahatçılıq olub gedib, o öz başına gedə bilməz. Yəni, sizdən üz döndəribsə, ata-anadan üz döndəribsə, evdən gedibsə, və saçını düzəldi, biz bilmirik, bəlkə də siz onu deyirsiniz, hələ biz bilmirik o saçını düzəldi, o özünü düzəldi, düzəldməyib onu bilmirik. Amma gedibsə bir səbəb, səbəblərdən biri sizsiniz. Onun gedişi, yəni bu gedişi suçlu, görüşü oxşuyur. Bu əslində məsələ budur, valideynlər nə isə gizlədirlər burada. Yəni bilirsiniz, mən Ağsaqqal, sizin adınız nə oldu, üzr istəyirəm? Namik. Namik bəy, söhbət bilirsiniz nədən gedir? Tərbiyəli bir oğlunuz var, mərifətli adamdır. Bütün kənd bizə yazır. Doğrudan da çox tərbiyəli, qanacaqlı, mərfətli bir oğlan olduğunu söylüyür. Yad-yad adamlardır, sizlə heç bir qan bağı olmayan adamlardır.
və valideyninə hörmət qoyan oğul niyə getsin çayın qırağına paltar qoysun? Laf tutaq ki, ən pisini düşünək ki də, ən pisini, Allah göstərməsin. Hı. Ki bu adam intihar eləmək istəyib. Nəyə görə eləmək istəyib? Səbəb nədir? Səbəb. Yəni bir valideyn kimi sizin səbəbiniz nədir buna? Motiv yoxdur burada. Ürəyimizdə deşən odur da, ağlımızda yüz yer fikir yox. Yaxşı, indi ürəyinizdə deşən odursa, Namiq kişi, ürəyin ağlından bir fikir gəlir. O bir fikirdən məsələn biri budur ki, başını niyə qırtdırdı, getdi. 999-u hansıdır bəs? Birini başqasını da dedə, deyən ki, bu da ola bilər, bu da ola bilər, ağlıma bu da gəlir. Sizə kömək üçün deyirik də biz bunu. Düşünürəm ki, bəlkə o elə bilsin sərbəstlik istəyirdi. Bu da ürəyimə gələ bilər. Sərbəstlik istəyirdi. Bəlkə deyirəm, sərbəstlik istəyirdi, bəlkə. Yəni bunu dilinə gətirib hər hansı bir formada sizə bildirdi, o quzuları satandan sonra, o pulu ələ keçirdəndən sonra, hər hansı bir... Adi məsələ üçün də mən o pulla telefon alacağım, ya hər hansı bir olsa... Qapalı bir uşaq olur da... Dəqiqdir pul evdə. Mən öldüm. Sən mən öldüm deyəcəkdim. Mən öldüzüm deyəcəm ki, pul evdədir. Valla da adamla başqa cürə. Sən bunları gizlətməklə oğlunun tapılmağının tamam üstündən xətt çəkirsən. Ya elə elə ki, oğlunun tapılmağını istəyirsənsə bunu de. Tapılmağını istəmirsənsə, gəl bağlayaq bu mövzunu, qurtarsın çıxsın gedir. Yox, birisi elə bir iş yalnızca acığa gedib qoyunları satıb evi pula qoyub çıxıb gedib. Kimin əlindədir telefonu? Polislərdədir. Polislərdədir, hə, onda polis sözü oradan. Mən nəyə gizlədə bilərəm? Yəni 2400 manat giringi evdədir də, belə qəşəng hamısı. Bəli, bəli, bizim aramızda müəllim pul söhbəti yoxdur. Bəs nə söhbəti olmuşdu? Xanımla bağlı məsələ. Yəni o xanımla bağlı bir fikir səsləndirdilər ki, hər hansı bir xanımla münasibəti var. Bir saniyə, bir saniyə, əziz psixologumuz, bir saniyə. Mən inanmıram ki, o hansısa bir xanımla əlaqəsi olsun, xanımla bəlkə də ola bilər. Prosti mən mənim məlumatım. Abalam 23 yaşı var. Nə olmamış olmaz ki, yəni bu cavan oğlandı da. Düzü mən o elə bilkin belə deyəsə o yəni səviyyə elədir ki, düşüb onun telefonu ilə maraqlanmamış. Bu hansısa xanımla əlaqəsi olub, bununla zəng eləyə bilər, gəl bura. Yəni mən onu Yəni ağlınız gətirmir də. Bilirsiniz, burada iki variant var. Burada iki variant var. Ya siz özünüzü qoruyub, adınızı, sanınızı qoruyub, heç nəyə açmırsınız, hər şey qapalı qalır. Oğlunuz da polislər tərəfindən axtarılır, hüquq mühafizə orqanları tərəfindən, fövqəladə tərəfindən də. Biz şəkili verməkdə məqsədimiz odur ki, fövqəladə ilə polis onu suyun altında, torpaqda, bəlkə intihar edib deyə o cəhdlər üzrə axtarış edir. Polis də hər tərəfli axtarır, söhbət ondan getmir. Biz də verməkdə məqsədimiz odur, sizi də dəvət eləməkdə məqsədimiz odur ki, bəlkə bu uşaq başqa bir yerdədir, çıxsın desin ki, bu polisə də əziyyət verməyin, fövqəladəyə də əziyyət verməyin. Mən sağ salamatam, qardaş. Mən bax buradayam. Axtarmayın məni. Yəni söhbət bundan gedir. Biz də onu istəyirik ki, bu uşaq bilək ki, sağ salamatdır. Hardasa, yəni başına iş gəlmir. Bizim ürəyimizdə partladan budur da. Biz onu ancaq işə yola salmışıq. Namiq bəy, bu bankdan götürülən pul miqdarı nə qədər olub? 2800. 2800. Qoyunların da, üzr istəyirəm, quzuların pulu 2400 manatda, belə deyək. Demə mən elə öz fikrim deyir, subyektiv fikrim deyir. Ola bilsin. Ən çox anası bilir məlumatı. O pul haqqında. Üzr istəyirəm. Hələ indi biz bilmirik də pulu hamısını qaytarıb. Yəni bankdan götürən pulu ayrılmaq istəyir, müstəqil yaşamaq istəyir fikirdir. Pulun qoyur ki, gedin bankı bağlayın, mən sizdən uzaqlaşdım. Belə bir versiya da ola bilər, belə bir fikir də ola bilər. Bəlkə də satılan qoyunlar cəmi pulun qiyməti 2400 olmayıb. Yox, yox. Söhbət elə bundan getmir. Və indicə o kimin səsi idi? Dedi ki, anası daha yaxşı bilir pulla bağlı söhbətləri. Atası yox. Mən idim, Zaur müəllim. Anası. Çünki o ən çox qatalı uşaqdır. O azdan çoxdan anası ilə məlumatlanır. Yəni siz nə məlum? Anası ilə deyirsiniz, mənlə deyin də. Yəni anası deyil danışan indi biz nə? Yəni anasıyam da, deyirəm, yəni anası çoxdur. Aha. O Zaur müəllim, o götdüyü pulun hamısını heyvana vermədi. Hətta o mənə paltar yuyan maşını da kredit götdü. 100 manat ona ilkin ödəniş elədi. O heylə valla siz uşaq deyil ki, onun... Valla, bax, bizə indi yazırlar ki, belə bir mesajda gəlir ki, Vüsalə adında bir xanımla, bir gəlinlə münasibəti olub və danışırmış. Biz səhv eləmiriksə onun yanında ola bilər deyə belə mesajlar gəlir. Hər halda bu mesajların hamısı hüquq mühafizə orqanlarına da təqdim olunacaq. Eyni zamanda araşdırılacaq. O adamların adı anonim qalacaq. Bunlar hamısına biz nəzarət yetirəcəyik. Söhbət burada çünki insan itkisindən gedir. Bir insanın yoxluğundan gedir. Mən sabah sizi studiyamızda gözləyirəm. Allah eləsin sabaha qədər bir səs sorağı çıxsın. Amma istəyərəm ki, siz özünüz sabah studiyamızda olasınız. Ya siz çox rahat oturursunuz.
Bəli. Biz ikimiz də evdən çıxa bilmirik. Burada axtarış gedir, polisə də gedirik. Ona görə mən anası gəlmək istəyirəm. Siz gəlin. İnşallah. İnşallah. Sizi sabah gözləyirəm burada. Sizi sabah gözləyirəm burada. Və üz məsələsini bilirsiniz də Sevinç. Gəlin xanım. Evini cadı piti yıxdı, işi düğünə düşdü, qızının ailəsi dağıldı, kömək üçün mollaya getdi. Bu dəfə də başına iş gəldi, aldadıb pulunu aldılar. Molladan şikayət edən qadın üzünü bizimlə sənə tutdu. Birazdan. Üz quruluşundan narazılıq edənlər, aşırı deformasiyaları olanlar, bunu dərd edənlər. Depressiyaya düşənlər, sosiallaşa bilməyənlər, cəmiyyət içinə çıxmaqdan utananlar, gözünüz bizimlə səndə olsun, xəbərimiz var.